Real Təhlil və İnformasiya Mərkəzi Mir Şahin. Hər vaxtınız xeyir. Şuşanın süqutu arxada qaldı. Şuşanın sübutu başladı. Qarabağın sübutu başladı. Müzik 30 ilə yaxın bir dövrün məğlubiyyət acısını canımızdan çıxarmaqdayıq. Öyrəşdiyimiz obrazı unutmaq çətindir. Dəyişmək asan deyil. Zərərli vərdiş kimidir. Amma yeni daxili vəziyyətə keçməkdəyik. Ön cəbhədə qələbə qazandıq, indi arxa cəbhədə udmalıyıq. Arxa cəbhənin işi indi başlanır. Çünki müharibənin gedişində dövlət öz vətəndaşına tütək səsi dillətmədi. Şərikli çörək yedirtmədi. Hər şey etdi ki, qıtlıq, böhran baş verməsin. İndi isə növbə bizimdir. Qələbənin nailiyyətlərini biz yerlərdə möhkəmləndirməliyik. 9 may faşizm üzərində qələbə gününü Azərbaycanda da qeyd edirik. Haqqımız var. Bəşəriyyətin xilasında Azərbaycan da iştirak edib. Amma bu il, mayın 8-inin yad edilməsinin, bu xəcalət tarixinin reabilitasiyasının effekti o qədər güclü oldu ki, biz sanki qələbə gününü 2 dəfə qeyd etdik. Ümumiyyətlə, Şuşa bir inzibati ərazi vahidi olmaqdan, şəhər, məkan, strateji nöqtə, yüksəklik olmaqdan qat-qat artıqdır. Şuşa mənəviyyat, əxlaq göstəricisi, milli mənəvi dəyərə dönüb. Bu şəhər, qüdsi bir toxunulmazlığa malik olmaqdadır. Bu bayram günündə başqa bir bayramı xatırlatmaq istəyirəm. Cıdırda qalanan Noruz tonqalı fonunda Prezident İlham Əliyevin xalqa müraciətini. Şuşa 28 il əsarətdə idi. 28 il mənfur düşmən tərəfindən dağıdılırdı, məhv edilirdi. Şuşanın tarixi siması dağıntılara məruz qalırdı. Düşmən Şuşanı erməniləşdirmək istəyirdi. Şuşadan Azərbaycan xalqının irsini silmək istəyirdi. Ancaq buna nail ola bilmədi. Bəli, Şuşa dağıntılara məruz qaldı. Şuşada tarixi abidələrimiz mənfur düşmən tərəfindən dağıdıldı. Ancaq Şuşa əyilmədi, sınmadı. Öz ləyaqətini qorudu, Azərbaycanın milli ruhunu qorudu və bugün Şuşada olarkən bir daha bunun canlı şahidi oluruq. Bu, tarixi bir müraciətdir. Şərh eləmişik, təhlil eləmişik, misallar çəkmişik. Amma mən bu müraciətin bir məqamına məhz bugün toxunmaq istəyirəm. Şuşanın artıq keçmiş məğlubiyyət günündən sonra Prezident Cıdır müraciətində demişdi ki, Azərbaycan xalqının ruhunu qoruya bilən Şuşa bizi gözləyirdi. Biz gəlməli idi, gəldik də. Amma bu cümlələrin arxasında mühüm bir tarixi haşiyə də var idi. Ancaq gəlmək üçün güc toplamalıydıq. Gəlmək üçün hazırlıq işləri aparılmalıydı. Bütün istiqamətlər üzrə hazırlıq işləri aparılmalıydı və aparılırdı. Biz ölkəmizin inkişafını təmin etməliydik. Xalqımızın birliyini təmin etməliydik. Vətəndaş müharibəsindən çıxmış ölkə üçün, xalq üçün bu o qədər də asan məsələ deyil. Və son illər ərzində vətəndaş müharibəsindən sonra bugünə qədər ölkədə gedən proseslər xalqımızı birləşdirdi. Vahid ideya uğrunda, vahid amal uğrunda torpaqlarımızın azad edilməsi amalı uğrunda xalqımızı birləşdirdi və bu milli birliyi, milli həmrəyliyi biz təmin edə bildik. Mahiyyət budur. Ən yeni tariximizi təhlil eləyərkən bu faktı unutmamalıyıq. Ölkə vətəndaş müharibəsindən çıxmışdı. Vətəndaş müharibəsi ərəbəsində idi ki, yox ha. Az qala vətəndaş müharibəsi başlanacaqdı, yox. Vətəndaş müharibəsinin bir neçə addımlığında idi ki, yox. Məhz vətəndaş müharibəsindən çıxmış ölkə. Azərbaycanda vətəndaş müharibəsi başlanmışdı, olmuşdu. İki qat vətəndaş müharibəsi olmuşdu. Bir qatda Azərbaycan vətəndaşlığı ilə barışmayan ermənilərin silahlı üsyanı, başqa qatda iradəsiz, səriştəsiz, məsuliyyətsiz və təcrübəsiz qrupların rüsvayışı idarəçiliyini yaratdığı Gəncə, Qusar, Lənkəran böhranları, Gəncənin təyyarədən bombalanma ərəfəsi, tankların, zirehli texnikanın əskər kazarmalarına yürüşü, onlarla insanın qətlə yetirilməsi. Bütün bunlar vətəndaş müharibəsinin dəhşətli mənzərələri idi. Azərbaycan öz ərazilərini təkcə vətən yox, həm də
vətəndaş müharibəsində itirmişdi. Prezident qələbəni mümkün edən çoxlu səbəblər təqdim edib, çoxlu şərtlərə istinad edib. Amma bizə görə Əliyev uğurunun əsası, mayası budur. Vətəndaş müharibəsindən çıxmış ölkə üçün, xalq üçün bu o qədər də asan məsələ deyil. Və son illər ərzində vətəndaş müharibəsindən sonra bugünə qədər ölkədə gedən proseslər xalqımızı birləşdirdi. Vahid ideya uğrunda, vahid amal uğrunda, torpaqlarımızın azad edilməsi amalı uğrunda xalqımızı birləşdirdi və bu milli birliyi, milli həmrəyliyi biz təmin edə bildik. Bu olmasaydı, bu qələbə də olmayacaqdı. Qələbəyə ədəbiyyat, incəsənət qayəsi, tarixi fakt kimi yox, həm də ən ciddi, ən ali riyaziyyat predmeti kimi yanaşmalıyıq. Qələbə də məsələdir, misaldır, tapşırıqdır. Onu da səhv həll etmək, yanlış nəticələndirmək olar. Ona görə də Prezident ali cənablıqla bəyan edir ki, qələbənin əsas yükü gənclərin üzərinə düşür. Çünki hərbi qələbə kimi mülki qələbənin də həlli onların çiyinlərində olacaq. Müharibədə bütün nəsillərin nümayəndələri iştirak edir, qəhrəmanlıq göstərir. Amma hər kəs bilməlidir, əsas missiyanı mənim dövrümdə yetişən gənclər yerinə yetiriblər. 2003-cü ildə uşaq olan gənclər yerinə yetiriblər. İlk növbədə onlara biz borcluyuq. Şuşada son ezamiyyətim zamanı Üzeyir bəyin, Natəvanın, Bülbülün büstləri qarşısından keçərkən həm də tarixin içi ilə adımladığımı hiss edirdim. May ayının 8-i 2021-ci il. Bu bir başqa maydı. 2021-ci ilin may ayının 8-indən 1992-ci ilin may ayının 8-inə səyahət edəcəyik. 1992-ci ilin may ayının 8-i Azərbaycan xalqının, Azərbaycan dövlətinin tarixində ən xəcalətli rəqəmlərdən biri ilə yadaşımızda həkk olunub. 2020-ci il noyabr ayının 8-də biz 8 rəqəmini reabilitasiya etdik. Məğlub rəqəmdən qalib rəqəmə çevrildi bu. 1992-ci ilin may ayının 8-inə qədərki vəziyyəti yaxşı xatırlayıram. Qarabağda gedən prosesləri dərindən izləyən reportyor kimi bütün o məğlubiyyət millimetrlərini, santimetrlərini yaxşı xatırlayıram. İnsanların üzündəki panika, çaxnaşma, hakimiyyətə olan etimadsızlıq, Azərbaycanda hakimiyyət uğrunda mübarizə aparan, quduzcasına mübarizə aparan bir sıra qüvvələrin Azərbaycan xalqının, Azərbaycan dövlətinin taleyi ilə oynamaq həvəsi, oynamaq cəhdləri, ehtirasları məhz belə bir məğlubiyyətə gətirib çatdırdı. Bugün biz artıq Şuşadayıq. 1992-ci il may ayının 8-də itirdiyimiz 2020-ci il noyabr ayının 8-də qaytardığımız Şuşada. Biz o Şuşanı heç vaxt unutmamalıyıq. Amma bir nüansı da heç vaxt yadımızdan çıxarmamalıyıq. 1992-ci il may ayının 8-dən sonraki Şuşa, dağıntılar Şuşası, xarabalıqlarla müşayiət olunan Şuşanın məsuliyyəti yalnız ermənilərin çiynində deyil. Həm də AXC müsavat cütlüyünün hakimiyyət uğrunda mübarizə aparmasının nəticəsində yaranmış qarşılığın üzərindədir. Və əgər bugün kimsə Azərbaycan dövlətinin, Azərbaycanın Müzəffər Ali Başkomandanı İlham Əliyevin, ölkəmizin birinci döyüşçüsünün müvəffəqiyyətini, qələbəsini şübhə altına almaq istəyirsə, o həyatının, taleyinin, avtobioqrafiyasının ən böyük vicdansızlığını eləyir. Ona görə ki, bizi bu qələbəyə məhz Əliyev əskəri, Əliyev döyüşçüsü, Əliyev qələbəsi daşıdı. O daşınan məsuliyyətlə, bu daşınan qələbə arasında çox böyük bir məna var, fəlsəfi məna var. Azərbaycan dövləti və Azərbaycan xalqı 1992-ci ildən 2020-ci ilədək layiq olmadığı məğlubiyyətin içində yaşadı. 2020-ci il noyabr ayının 8-dən başlayan hər saat isə Azərbaycan dövlətinin, Azərbaycan xalqının, Azərbaycan vətəndaşına onun layiq olduğu qələbənin içində yaşamağa öyrədir. Biz məğlubiyyət sindromundan çıxmalıyıq və çıxmaqdayıq. Qalib dövlətin vətəndaşı özünü məhz qalib kimi aparmalıdır. Şuşa artıq mədəniyyət paytaxtıdır, rəsmən.
bu mədəniyyət paytaxtı məsələsi üzərində də biraz dayanaq. Adətən mədəniyyət deyəndə orta statistik ağla gələn ilk növbədə ənənəvi mədəniyyət istiqamətləri olur. Musiqi, façılıq, rəsm, teatr, kino və bu sahələrin ya törəmələri ya da onlara yaxın sferalar. Şuşanın mədəniyyət paytaxtı elan edilməsində heç şübhəsiz Qarabağın musiqisi, bülbülü, xanı, xanəndəsi başlıca səbəblərdəndir. Qədim mədəniyyət ənənələri və s. də öz yerində. Amma Şuşanın mədəniyyət paytaxtı olması mədəniyyətin ən geniş və ən müxtəlif mənalarında da bu şəhərin mərkəzə çevrilməsi tapşırığını qoyur. Mətbəx mədəniyyətindən tutmuş 21-ci əsrin müharibə mədəniyyətinə, ünsiyyət və birgə yaşayış mədəniyyətinə qədər Azərbaycanı bütün dünyada daha çox Qarabağla tanıyırlar. Neçə illərdir Qarabağ münaqişəsi ağlı, qaralı PR-ımızı aparır. Ona görə də təbii ki, hamının gözü Azərbaycanın Qarabağ bölgəsində olacaq. Üstəlik də erməni işğalı, erməniçilik altından xarabalıqları, dağıntıları çıxan Qarabağın qurulması, tikilməsi, bərpası, həm də bizim Azərbaycançı mənəviyyatımızın müxtəlif plaslarındakı mədəniyyət dəfinələrini üzə çıxarmalıdır. Biz qurucu olmağa borçluyuq, müttəfiqlərimizlə birlikdə. Azərbaycan bölgədə çox qaydanı dəyişib, yenidən yazıb. Bu həftə Türkiyə Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Cahid Baxçının etimadnaməsini qəbul edərkən Əliyev belə də dedi. İkinci Qarabağ müharibəsində qələbəmiz əlbəttə ki, bölgədə yeni bir gerçək yarattı, yeni reallıq yarattı və Türkiyə və Azərbaycan bölgədə öz imkanlarını genişləndirdilər. Bizim rolumuz artdı və artacaq, təsir imkanlarımız artdı və artacaq və birgə həyata keçirdiyimiz bütün layihələr, təşəbbüslər bölgədə sabitliyin, sülhün təmin edilməsi üçün önəmli rol oynayır. Və elə bu səbəbdən də Türkiyə Prezidentinin Azərbaycana, onun bir parçası olan Qarabağa, Şuşaya gözlənilən səfəri tarixi çəkiyə malikdir. İnam da, iman da birdir. İlham Əliyev və Rəcəb Tayyib Ərdoğan eyni təsbihdə zikr eləyirlər. Nə qədər qəribə səslənsə də deməliyəm, Şuşa Qarabağdan artıqdır. Ona görə ki, Qarabağ Böyük Şuşanın kiçik bir mənəvi ərazisidir və ya Şuşa mənəvi zənginliyi ilə bir neçə Qarabağa bəs edəcək miqyasda, həcmdə, miqdardadır. Və ən başlıcası, mədəniyyət paytaxtımız Şuşa bundan sonra Azərbaycan həm də qələbə mədəniyyətini nümayiş etdirməlidir. Nədir qələbə mədəniyyəti? Öz hərbi üstünlüyünü iqtisadi və elmi üstünlüyə çevirməyi bacarmaq. Silahın ucunda gətirdiyini qələm və fırçanın ucuna təhvil verməyi bacarmaq. Güclü olmaqla yanaşı, faydalı olmaq. Prezident Əliyevin Qarabağ kursu işğaldan azad olunmuş ərazilərdə yer kürəsinə 21-ci əsrin Asan Respublika modelini təqdim etməyə hesablanıb. Ağıllı kənd, ağıllı şəhər layihələri barədə danışmışıq. Bu istiqamətdə növbəti addım, işğaldan azad edilmiş ərazilərdə yaşıl enerji zonasının yaradılması ilə bağlı tədbirlər haqqında prezident sərəncamı oldu. Yaşıl enerji, günəş işığı, külək, yağış, gelgit, bitki, yosun və geotermal istilik kimi təbii mənbələrdən gəlir. Bu enerji mənbələrinin üstünlüyü onların təbii olaraq yenilənmə qabiliyyətidir. Energetika Nazirliyi ilə Yaponiyanın TEPSCO şirkəti arasında bu günlərdə imzalanmış müqavilə də məhz işğaldan azad edilmiş ərazilərdə yaşıl enerji zonasının yaradılması ilə əlaqədar müvafiq konsepsiyanın və baş planın hazırlanmasını nəzərdə tutur. Layihə çərçivəsində sahə üzrə beynəlxalq təcrübə araşdırılacaq, işğaldan azad edilmiş ərazilərdə iqtisadi inkişaf və əhalinin məskunlaşmasına nasıl olaraq enerjiyə tələbat və enerji təchizatı ssenariləri, bərpa olan enerjinin şəbəkəyə inteqrasiyası, enerji effektivliyi, nəqliyyat, şəhər salma, tullantıların idarə edilməsi, ağıllı şəbəkələr, yaşıl maliyyələşdirmə və s. kimi hələlik çətin qavradığımız, amma tez bir zamanda həyati ehtiyac və ehtiyatımız olacaq məsələlər əhatə ediləcək. 61 ildir ki, fəaliyyət göstərən bu şirkət dünyanın 90-dan çox ölkəsində olduğu kimi Azərbaycanda da bir sıra layihələrin icrasında iştirak edib. Məsələn, Şimal 1 və Şimal 2 elektrik stansiyalarının tikintisi layihəsində məsləhətçi xidmətləri göstərib, Azərbaycan Respublikasının enerji sektorunun sahəvi təhlilini aparıb. Ola bilsin ki, danışdıqlarım spesifik mətin kimi biraz yorucu görünsün, amma
Qarabağın gələcəyi həm də bəşəriyyətin gələcəyinin olduqca məsuliyyətli bir maketi kimi planetar məna daşıyır. Dünyanın gözü həm də bu baxımdan buradadır. Prezident elə buna görə yaşıllığa yalnız peysaj, yalnız təbiət mənzərəsi tək baxmır. Zəngilan rayonunun təbiəti çox gözəldir. Yaşıl dallar, meşələr, çaylar, cənnət və Zəngilanı bir cənnətə çevirəcək. Güzel çay. Bu okçu çay olmalıdır. Okçu çay, basit çay. Onu biz dergileştirerek. Burada çok güman ki yarım stansiye inşa edilir. Lismente gelsin. Dokunulmamış təbiət mənzərəsi açılır. Və əsas məsələ odur ki, şəhərlər, kətlər bərpa olunaraq bu təbiətə toxunulmasın. Çox ciddi nəzarət olmalıdır. Çınar ağaçları. Bizim təbiətimizə ziyan vurulmasın. Baxmır ki, ermənilər bizim təbiyyətimizə də qəst elədilər. 54 min hektar meşə zolaqlarını məhv etdilər. Kəsib aparıb sattılar. Amma biz bütün meşələri bərpa edəcəyik. Bəsit çayıdır. Zəngilanın gözəl təbiətin bir hissəsi. Bəsit çay və qədim çınar ağacı. Gözəl Azərbaycanın gözəl təbiəti. Bu torpaqları biz qaytarmışıq, düşmənin əlindən almışıq. Bundan sonra Azərbaycan xalqı əbədi bu torpaqlarda yaşayacaq. Qarabağ, Azərbaycan. Bu dialoq yaşıl enerjinin emosional təsviridir və bu enerji avtomobilin pəncərəsindən bayıra vurur. Bəli, Qarabağ Azərbaycandır. Bu bizim artıq milli hökmümüz. Ümumxalq iradəmizin diktə etdiyi həqiqət şəhidlərimizin son kəlməsi olduğundan elə müəyyən qədər kəlmə-i şəhadətimizdir. Amma poetikanı, metaforanı bir yana qoysaq, Qarabağ daha çox hər saat mühafizə etməli olduğumuz bir nömrəli postdur. Qarabağın
Azərbaycan olmasının yalnız milli yox, həm də beynəlxalq əlverişlilik əmsalını təqdim etmək Əliyevdə əla alınır. Əslində, Qarabağın və ətraf rayonlarının azad edilməsi məhz bu səbəbdən mümkün olmuşdu. Yenidən tarixi Noruz müraciətinə qayıdırıq. Biz beynəlxalq müstəvidə Qarabağ münaqişəsi ilə bağlı həqiqətləri dünya ictimaiyyətinə çatdırmalıydıq və çatdıra bildik. Beynəlxalq təşkilatlarda fəal işləyirdik və bizə sərf olan və həqiqəti əks etdirən, beynəlxalq hüququ əks etdirən, ona əsaslanan vacib qərar qətnamələri qəbul etdirə bildik. Bu, qələbəmizin hüquqi əsası idi. Yadımızdadır da, İran İslam Respublikasında Nikol Paşinyanın məşhur Qarabağ Ermənistandı fonu. Yadımızdadır da, Gürcüstanla Keşik-Çıtax gərginliyi. Amma İlham Əliyevin müharibənin gedişində, hərbi hərəkətlərinin qızğın fazasında İrana və Gürcüstana təşəkkür etməsi də gərək yadımızda ola. Əksinə, deyə bilərəm ki, İran və Gürcüstan öz hava sahəsini və quru yollarını Ermənistana silahların daşınması üçün kapatdı. Və buna görə biz bir daha İran və Gürcüstan hökumətlərinə təşəkkürümüzü bildirmək istəyirik. Deməli, məsələ vaxtında, hətta potensial problem ocaqlarını, hətta dünənki açıq gərginlik nöqtələrini öz xeyrinə işlətməyi bacarmaqdadır. Bugün Gürcüstanın baş naziri Azərbaycanda o ağır günlərdə sınaqdan çıxmış etibarına və ümumiyyətlə strateji əlbirliyin faydalı iş əmsalına, müştərək mega layihələrdə iştirakına görə arzu olunan qonaqdır. Bizim enerji və nəqliyyat layihələri kimi birgə layihələrin icrası üzrə yaxşı tariximiz var. Bu layihələr regionun siyasi, iqtisadi, nəqliyyat və energetika xəritəsini dəyişmişdir. Ölkələrimiz arasında güclü tərəfdaşlıq olmasaydı, bu layihələrin icrası mümkün olmazdı. Ötən ilin sonuncu günü Cənub Qafqaz Dəhlizi layihəsinin icrasının sonuncu günü idi. Bu, layihə təkcə Cənubi Qafqaz regionunda yox, daha geniş Avrasiya regionunda ümumi inkişaf, sabitlik, proqnozlaşdırma, əməkdaşlıq üçün mühüm əhəmiyyət kəsb edir. Bir daha qeyd edirəm, bizim əməkdaşlığımız olmasaydı, bu mümkün olmazdı. Buna görə, bu vacib layihənin icrasına davamlı dəstək göstərdiyinə görə Gürcüstan hökumətinə dərindən minnətdaram. Bizim birlikdə start verdiyimiz bütün digər təşəbbüslərin də yaxşı uğur hekayəsi var. Əminəm ki, gələcəkdə də belə olacaq. Mən sizin atanızın vaxtı ilə Tbilisi-də dediyi sözləri təkrar etmək istəyirəm. Talib elə müəyyənləşdirib və bəxtimiz gətirib ki, biz qonşuyuq. Gürcü və Azərbaycan xalqları qonşudurlar. Bu bizim talibimizdir. Biz bir-birimizə çox bağlıyıq və qarşılıqlı əlaqədəyik. Qeyd etdiyiniz kimi, biz birlikdə bəzi ən mühüm əhəmiyyət kəsb edən tarixi layihələri icra etmişik. Ona görə də biz münasibətlərimizi və qardaşlığımızı gücləndirəcək daha çox layihələrin birgə icrasını davam etdirməkdə tamamilə qətiyyətli və həvəsliyik. Amma indi bir məsələ də var. Azərbaycan vətən müharibəsindən çıxıb, özünü bərpaya başlayıb. Müttəfiqləri bu prosesdə fəal iştirak etməyə dəvət edir. Prezident işğaldan azad edilmiş ərazilərin yenidən qurulmasına, tikilməsinə ilk növbədə dövlətin öz resurslarını cəlb edir. Müstəsna olaraq öz resurslarını. Elə buradaca Bakı Dövlət Universitetinin 100 illik yubileyində prezidentin dediklərini xatırlayaq. Biz özümüz kredit veririk. Bizim dövlət xarici borcumuz ümumi daxili məhsulun 17%-ni təşkil edir. Bu göstəriciyə görə biz dünyada 9-cu yerdəyik. İndi istənilən məbləğdə, baxsa bax 10 milyard dollar lazım olsa, alar, almırıq, qoymuram, borcu yenə də yendirirəm. Niyə? Ona görə ki, bax, bugün var idi. Müharibə olacaqdı. İndi bir anlıq əksini təsəvvür eləyək. Hesab eləyək ki, xarici borcumuz 30-40, 50-60 faiz təşkil eləyir. 17 faiz yox. Və müharibə aparırıq. Əvvəla, belə ağır yüklə müharibə aparmaq olmazdı. İkincisi isə, aparsaydıq belə, asılı olduğumuz dövlətlərin təzqi və təsiri ilə ciddi problemlər yaşayacaqdıq. Ona görə də bəzən geriyə qandılıb baxmaq, xatırlamaq, Hardan gəldiyini yada salmaq lazımdır. Hamının hər şeyi unutduğunu güman edən qara guru, Azərbaycana bu dövləti tarixinin ən böyük qələbəsini aparan Əliyev və bəzən hüquqdan, ədalətdən, ədliyyədən dərs keçmək iddiasına düşür. Biz torpaq azadlığına danışırıq, onlar söz azadlığından. Baxmayaraq ki, bu küçə adamlarının söz azadlığından da bir o qədər başa çıxmır. Çünki onlardan ötürü söz azadlığı, söyüş azadlığından o yana keçmir. Məsələn, Türkiyədə intihar etmiş, suisidi sübut olunmuşdur bədbəxtin ölümü ətrafında hər hansı sifariş eyləyən vücudların
hakimiyyətdə olduğu dövrdə qanuna da, hüquqa da, cinayətə də, cəzaya da münasibətlərini şəxsən mən yaxşı xatırlayıram. 1992-93-cü illərdir. Azərbaycanın Ədliyyə Naziri İlyas İsmayılov tribunadadır. Onun elçi bir iqtidarına, onların bütün avanturist komandasına, AXC müsavat tandeminin üzünə çəkinmədən çırpdığı bu ittihamlara qulaq asaq. 29-30 il sonra ilk dəfə eşidəcəksiniz. Buyurun. Biz son vaxtlar bizə apardığımız yoxlama nəticəsində elə nöqsanlar ortaya çıxır ki, adam şübhəsi əmələ gəlir ki, doğrudur ki, məsələn, bu adam ali təhsili hüquqşünasdırmı? Və bu qərarları qəbuləndə nəyə əsas götürür? Belə çox maraqlıdır ki, onun motivini öyrənmək istəyirsən ki, bu adam nəyə rəhbər tutub belə bir qərar çıxardır? Məsələn, məhkəmə prosesi olmadan hökm çıxardırlar. Belə biabırçılıqdır bu. Məhkəmə prosesi olmadan, qətnamə çıxarmadan, qətnamədən çıxarış verirlər və bundan əlaqədar olaraq sonra onun mənfi hüquqi nəticələr, onu ev almaq məsələsində, başqa məsələlərdir. Və yaxud da ki, adicə hüquq fakültəsinə hələ gəlmək istəyən orta məktəb hüququ öyrənən adamlar bilirlər ki, cinayət cəzası ancaq məhkəmənin hökmü ilə təyin oluna bilər. Binagüzarlıq cəzasının qərardadı ilə 12 il cəza təyin edirlər. Məsələn, bir iki hələ misal gətirim burada, bu yoldaşlar bilsinlər ki, nə işlə məşğul idi bu dövlət aparatının işçiləri. Məsələn, Nizami rayonunda Tbilisili 30 yaşlı Tahirə Göyçəyevə ilə 52 yaşlı Yuri Mutaşkinin evlənməsinin kəbirini kəsiblər. Nəsimi rayonunda İmişli rayonunun sakini 44-43 yaşlı Əliyevə ilə 63 yaşlı Vladimir Sinelnikovun. Soraxın rayonunda Balinist ilə 33 yaşlı Mərzə Abdullayevə ilə 51 yaşlı Viktor Qalavəşenkovunun. Binəqədi rayonunda 26 yaşlı Hümmətova ilə 50 yaşlı Kalmukovanın. Xətəri rayonunda 55 yaşlı Rızayev ilə 80 yaşlı Kaçerikinin kəbin qeydiyyatı şübhəsiz ki, natəmiz məqsədə gedir. Burada düzdür, bunların hamısı cinayət xarakteri daşıyır, mənzil məsələni əldə eləmək. Mən elə gəlir ki, burada ən böyük zərb alan bizim həm də mənəvi sərvətlərimizdir. Mənəvi sərvət olmayandan sonra qalan şey, hər şey yol vermək olar. Nətər ola ki, sən 80 yaşında ananı, 50 yaşında bacını, sən gətirib bir rusa, başqasına ərə verirsən, bu qeydiyyatdan keçir. Nədir, bunun müqabilində sən hansısa bir otaqlı, iki gözlü otaq alırsan və eləxdir. Mən bu səbəbdən hər dəfə Qara Güruh və Qarabağ problemini paralel qollar kimi təqdim edirəm. Eyni tarixdən və eyni məqsədlə start götürüblər. 89-90-cı illərdən Palyaniçkanın Alimlər Klubu və Qarabağ problemi. Hər ikisi eyni tarixdə yaranıb, yaxud yaradılıb. Proses bugün də davam edir. Əliyev başda olmaqla Azərbaycan xalqının qələbəsini uğurlamaq və ilim itirmək. Milləti yenidən 20% torpaq, 1 milyon qaçqın, 20% torpaq, 1 milyon qaçqın ritorikasına qaytarmaq. Qara güruhun başlıca niyyəti budur. Sosial şəbəkələrdəki pintlərinin, alkoqoliklərinin, kompleksli çatışmazların hesabına kütləvi abırsızlıq fonu yaratmaqla sosial həssas qrupları qızışdırmaq, populist temalar hesabına işğaldan azad edilən torpaqlarımızın abadlaşdırılması mövzusunu arxa plana keçirməklə dövlətin başını qatmaq. Onlar İlham Əliyevə bu qələbəni, bu xalqı, bu xalqa da bu qələbəni İlham Əliyevə bağışlaya bilmirlər. Çünki Əliyev Azərbaycanı heç kimdən asılı olmayan müstəqil dövlətə çevirib. Bunlar isə hamıdan asılı olduqlarından Azərbaycanı oyuncaq dövlət cihazə çevirmək arzusundadırlar. Fransadan, Almaniyadan öyrənin deyirlər. Azərbaycan polisinin davranışında tük axtarırlar. Azərbaycan polisinə Fransa qaydalarını misal çəkirlər. Biz də çəkək, buyurun, bu da Paris. Fransa polisi demokratiya qusur. Bayram günü pislikləri xatırlatmaq istəməzdim, amma alınmır. Bugün dünyada bir Azərbaycan havası var. Planetin müxtəlif yerlərində Azərbaycan bayrağı qalibiyyət, inkişaf, sabitlik, bəşərilik nişanı kimi özünü göstərir. Azərbaycan zəfəri təkcə hərbi meydanda deyil, məntiq, mühakimə, mübahisə, danışıqlar müstəfisində də qazandı. BBC-nin müxbirinin öz aləmində Azərbaycan üzərində qələbə çalmağa gəldi, amma sonda Paşinyan kimi kapitulyasiya uğradığı müsahibənin baxış sayı 3 milyonu keçdi. Bu həftə biz yenidən 44 günlük müharibənin qürur şaqlarını, o müsahibə də daxil olmaqla Ali Başkomandanın informasiya bayraqdarlığını xatırladıq. Prezident İlham Əliyevin apardığı informasiya müharibəsinin nəticələri özünü Qarabağ münaqişəsi bitəndən sonra da göstərməkdədir. Onun 2020-ci il noyabrın 6-sında Şuşanın geri alınmasına 2 gün qalmış BBC-yə verdiyi müsahibənin timsalında bu mənzərə tam qabarıqlığı ilə görünür.
3 milyona yaxın baxış. Bəli, bu fantastikadır. Rekorddur. Və biz həmişə deyəndə ki, Ali Başkomandan qələbəni təkcə döyüş meydanında yox, həm də informasiya müharibəsində qazandı. Bax bunu, belə intervyuların effektini, təsir gücünü nəzərdə tuturduq. O müsahibədə müxbirin ilk Dağlıq Qarabağın və ətraf 7 rayonun hər bir qarışı uğrunda savaşmaq niyyətindəsiniz sualından başlayaraq, son, əgər münaqişə bitərsə siz sülhün dividend gətirəcəyini görürsünüzmü sualına dək, hər bir sətirdə əsil savaş gedirdi. Prezident məntiqi, hazırlığı, haqlı və güclü olduğunun dəlil sübutları ilə qarşısındakını tərksilah eləmişdi. Bu deməkdir ki, siz sona qədər döyüşəcəksiniz? Ermənistan işğal olunmuş ərazilərdən qoşunların çıxarılması ilə bağlı üzərinə öhdəlik götürməsə, biz sona qədər vuruşacağıq. Bu idəliyib. İlham Əliyev adlı və soyadlı prezidentin mahiyyəti. Sona dək vuruşmaq xarakteri. Sözü həm də imzası olan liderin iradəsi. Prezidentin BBC-yə məşhur müsahibəsi həm də ona görə rekord tamaşaçı toplayıb ki, özünün doğru danışığına, xalqının həqiqətini çatdırdığına inandıra bilmişdi. Prezident təkcə antiterror yaxud sülhə məcbur etmə əməliyyatı aparmırdı. Əgər belə olsaydı, hərbi hərəkətlərin anlayış miqyası lokal xarakterə də kiçilərdi. Burada daha çoxu var idi. Prezident BMT Təhlükəsizlik Şurasının qətnamələrini icra edirdi. Qoşulmama hərəkatının, başqa beynəlxalq təşkilatların qərarlarını yerinə getirirdi. BBC-yə müsahibədə prezident bu gün də qüvvədə olan şərtləri elan eləmişdi. Aparıcının siz Dağlıq Qarabağ üzərində nəzarəti güc yolu ilə ələ keçirsəniz, sizin də eyni ilə, eyni şeyi törədəcəyinizlə bağlı qorxular var. Ermənistan öz insanlarının etnik təmizləməyə məruz qalacağından çox ciddi qorxduğunu ifadə etmişdi xofuna və başqa bu tipli suallarına Əliyev bugünün platformasından cavab vermişdi. Çünki artıq hərbi hərəkətlər Əliyevin hücum əməliyyatları dayanıb və göründüyü kimi heç bir etnik təmizləmə də yoxdur. Çünki biz BMT Təhlükəsizlik Şurasının 1993-cü ildə qəbul olunmuş qətnamələrin icra olunmasını tələb edirik. Bu qətnamələrdə Ermənistan qoşunlarının işğal edilmiş ərazilərdən dərhal, tam və qeyd şərtsiz çıxarılması tələb olunur. Dağlıq Qarabağın erməni əhalisinə gəlincə, onlar orada yaşamağa davam edəcəklər. Onlar bizim vətəndaşlarımızdır və mən dəfələrlə bu mövqeyi ifadə etmişəm. Və prezident ermənilərin işğaldan azad edilmiş ərazilərdə Azərbaycan vətəndaşları olaraq yaşamalarına verdiyi zəmanəti bu gün də yerinə yetirir. İti qovan kimi qovacağıq bəyanatının hədəfi isə bizim əraziləri işğal etməyə davam edənlərdir. Ermənistanın hərbi siyasi rejimi, Dağlıq Qarabağın dırnaqarası hökuməti bu cinayətkar xuntadır, erməni xalqı deyil. Onda siz Dağlıq Qarabağda erməni vətəndaşlara qarşı heç bir etnik təmizləmənin aparılmayacağına dair mütləq zəmanət verirsiniz? Bəli, biz ermənilər deyilik. Onlar bizə qarşı etnik təmizləmə törədiblər. Onlar Dağlıq Qarabağdan və ətraf 7 rayondan bütün Azərbaycanlıları qovublar. Ermənistanın etnik təmizləmə siyasəti nəticəsində bizim 1 milyon qaçqın və məcburi köçkünümüz var. Lakin biz eyni qaydada davranmayacağıq, biz qisas almayacağıq. Prezident BBC-nin müxbirini həqiqətlə, ədalətlə, faktlarla tərksilah eləmişdi. Bu müsahibə sadəcə bir BBC əməkdaşının suallarına cavablar toplusu deyildi. Güclü, hazırlıqlı, haqlı liderin uzun illər qərbdə formalaşmış anti-Azərbaycan mövqələrini darmadağın etmək həmləsi həqiqətin Bakı formatının beynəlxalq vitrinə təqdimat şəkli idi. Ermənilərin etnik təmizləmə, dırnaqarası aqibəti barədə sualının qarşısına Ermənistanın keçmiş müdafiə nazirinin bacısının bugün də Kürdəmirdə normal yaşaması faktını çıxarmaq, Azərbaycanda bugün də rahat və təhlükəsizcəsinə ömür sürən çoxlu erməni sakinlərinin varlığı ilə təqzib təklif etmək bir nömrəli respondentin ən yüksək səviyyədə məlumat tədarikünün nəticəsi idi. BBC-nin müxbirinin ermənilərin tərəfindən və ermənilərə tərəf verdiyi suallardan biri yadınızdadırsa, onların güya nə vaxtsa bu yerlərdə qətlama məruz qalması yaşadıqları ərazilərdən qovulması ilə bağlı idi. Onlar haradan qovulublar? Haradan? Onlar qovulmayıblar. Biz ermənilərə qarşı etnik təmizləmə törətməmişik. Xeyr, ermənilər Azərbaycanda yaşayırlar. Onlar bizi nəinki Dağlıq Qarabağdan qovublar. Erməni əhalisinin heç vaxt yaşamadığı Dağlıq Qarabağla inzibati sərhəddə yerləşən 7 rayondan da qovublar. Əliyevin BBC-yə təşkil etdiyi masterclassda istifadə olunan hər bir məntiq fintinin çox gedişli düşüncə kombinasiyasının üzərində dayanmaq olar. Bunu etmirəm. Sadəcə məsləhət görürəm. Bu müsahibəyə mütləq bir də baxın. Təkrar-təkrar baxın. Amma bir sual var ki, onu və cavabını eşidək. Müxbir
Azərbaycanda insanların söz haqqı və azadlığı olmadığını iddia etməklə uduzduğu informasiya cinahlarını dəyişməyə çalışmışdı. Əliyev isə qarşı tərəfi asanlıqla saya otuzdurmuşdu. Burada müxalifətin olmasına icazə varmı? Bəli, icazə var. Qeyri-hökumət təşkilatları təqiblərə məruz qalır, jurnalistlər təqiblərə məruz qalır. Xeyr, əsla. Tənqidçilər həbsxanadadır. Xeyr, əsla. Bunların heç biri həqiqət deyil. Tamamilə fake-dir. Tamamilə. Bizim azad mediyamız var. Bizim azad internetimiz var. İndi hərbi vəziyyətə görə bizim bəzi məhdudiyyətlərimiz var. Lakin əvvəllər heç bir məhdudiyyət yox idi. Azərbaycanda internet istifadəçilərinin sayı 80%-dən çoxdur. Siz internetin azad olduğu, senzuranın olmadığı və 80% internet istifadəçilərinin olduğu bir ölkədə medianın məhdudlaşdırılmasını təsəvvürünüzə gətirə bilərsiniz? Bizim Facebookda milyonlarla insanımız var. Bizdə azad medianın olmadığını necə deyə bilərsiniz? Bu, yenə də qərəzli yanaşmadır. Bu, qərb auditoriyasında Azərbaycan haqqında bir fikir formalaşdırmaq cəhdidir. Bizim müxalifətimiz var. Bizim qeyri-hökumət təşkilatlarımız var. Bizdə azad siyasi fəaliyyət var. Bizdə azad media var. Bizdə söz azadlığı var. Əgər siz bu sualı qaldırdınızsa, mən də sizə bir sual verə bilərəmmi? Siz cənab Assange-la baş verənləri necə qiymətləndirirsiniz? Bu sizin ölkədə azad mətbuatın təzahürüdür? Biz burada mənim ölkəmi müzakirə etmək üçün deyilik. Xeyr, gəlin müzakirə edək. Gəlin müzakirə edək. Yox, Prezident Əliyev. Ermənilərin burada azad mətbuatın olmayacağı ilə bağlı məni ittiham etmək əvəzinə gəlin Assange barədə danışaq. Bağışlayın, o Ekvador səfirliyində neçə il keçirdi və nəyə görə? O indi hardadır? Jurnalist fəaliyyətinə görə siz həmin şəxsi girov saxladınız. Əslində mənəvi və fiziki olaraq onu öldürdünüz. Bunu siz etmisiniz. Biz yox. İndi o həbsxanadadır. Siz bu işlərlə məşğul olduğunuz halda sizin azad mətbuat haqqına danışmağa mənəvi haqqınız yoxdur. Münaqişəyə qayıdaraq. Bəli, yaxşı olardı münaqişəyə qayıdasınız. Çünki bu sizin xoşunuza gəlmir. Sizin xoşunuza yalnız ittiham etmək, hücum etmək gəlir. Amma güzgüyə baxın. Mən dəfələrlə demişəm, buraya gəlməmişdən və bizə mühazirə oxumaqdan əvvəl baxın. Siz sualınızla məni ittiham edirsiniz. Bu sual deyil, bu ittihamdır. Siz prokuror kimi danışırsınız. Niyə? Əgər siz bu qədər demokratik və obyektivsinizsə, nəyə görə Assange həbsxanada saxlayırsınız? Nə üçün? Siz onu jurnalist fəaliyyətinə görə həbsxanada saxlayırsınız. Bax, burada artıq Assange-ın xanımının mövqeyi ilə tanış olmağa dəyər. Azərbaycan Prezidenti İlham Əliyev BBC-yə bildirir ki, Britaniya Assange-ı jurnalistika ilə məşğul olduğu üçün mənəvi, fiziki cəhətdən öldürdüyü halda BBC-nin onu mətbuat azadlığı məsələsində qınamağa haqqı yoxdur. BBC bu ana hazır deyildi. Çox gözəl idi. Əslində, İlham Əliyev o müsahibədə bütün bəşəri dəyərləri müdafiəçisi tək danışırdı. O, Assange-ın hüquqlarını da ona görə qorumurdu ki, qarşı tərəfi incitsin. Yox, Əliyev Qarabağı, ətraf rayonları azad etmək əməliyyatını bütün azadlıqların tərkib hissəsi tək aparırdı. Bax, elə bu səbəbdən də Assange xatırlanırdı. Əgər siz bu qədər demokratik və obyektivsinizsə, nəyə görə Assange həbsxanada saxlayırsınız? Nə üçün? Siz onu jurnalist fəaliyyətinə görə həbsxanada saxlayırsınız. Ona görə də Assange-ın xanımının bu çox gözəl idi deyə paylaşım etməsini onun Azərbaycana, Prezident İlham Əliyevə təşəkkürü kimi də başa düşmək olar. Prezident müsahibəsində Azərbaycanın müttəfiqlərini də ədalətsiz tənqiddən, qərəzli yanaşmadan, böhtanlarla dolu ittihamlardan qoruyurdu. Məsələn, Türkiyəni və başlıcası Azərbaycan Prezidenti müharibəni xalqın iradəsi və böyük şövqü ilə apardığını qürurla bəyan edirdi. Hər gün mən minlərlə məktub alıram. Minlərlə məktub. O məktubların heç birində mən dayanın sözünü görməmişəm. Onlar deyirlər, mən oğlumu itirmişəm, qardaşımı itirmişəm, həyat yoldaşımı itirmişəm. Xahiş edirik, sona kimi gedin. Xahiş edirik, sona kimi gedin. Çünki bizim xalqımız bu vəziyyətdə demək olar ki, 30 il yaşayıb. Və bu da son suala verilən cavab. Biraz əvvəl eşitdiyiniz fikrin məntiqi davamı. Biz bugünə qədər qarşımızda duran bütün vəzifələrə uğurla çatmışıq. Bəyan etdiyim bütün hədəflərə çatmışıq. Ərazi bütövlüyümüzün bərpası, torpaqlarımızın qaytarılması mənim prezident kimi başlıca vəzifəm idi. Mən şadam ki, bu vəzifənin ötəsindən də şərəflə gəlirəm. Və Azərbaycan xalqının dəstəyi, zəhməti və cəsarəti hesabına biz torpaqlarımızı qaytarırıq.
Azərbaycan xalqının fədakarlığı bir daha onu göstərir ki, biz böyük xalqıq, biz birlik nümayiş etdirmişik və bu birlik bizi daha da gücləndirəcək, ölkəmizi daha da qüdrətli ölkəyə çevirəcək. BBC-yə verilmiş mükəmməl müsahibəyə yenidən qayıtmağımın bir səbəbi də bu intervyunun noyabr ayının 6-sında məhz Şuşanın işğaldan azad edildiyi gün ərəfəsində verilməsidir. Şuşanın işğal tarixinin 8 mayın həndəbərini qələbə ilə başqalaşdırma, yeniləmə, qalibləndirmə isə bir ayrı hissdir. Prezident Əliyevin qürurla bəyan etdiyi bir fikir var. Biz 21-ci əsri müharibəsini aparmışıq və qalib gəlmişik. Bu fikrin tərkib hissəsi tək 21-ci əsrin informasiya müharibəsinin aparılması da var. Əliyev məhz 21-ci əsrin informasiya müharibəsini aparmaq nümunəsi göstərmişdi. Bu fikirləri mən həm də qara güruhun çənə gimnastlarına və boş, bomboş boğazlarına doğru səsləndirirəm. Müharibə zamanı dünyanın 30-a yaxın aparıcı kütləvi informasiya vasitəsinə, ən nüfuzlu televiziya kanallarına, ingilis, rus və türk dillərində cəsarətli müsahibələr verən, böyük vətən informasiya müharibəsi aparan, tariximizin ən həlledici vətən davasını düşmənin kapitulyasiyası ilə yekunlaşdıran Ali Başkomandanın dünyadan görünən boyu budur. Bəs siz nə etdiniz, hə? Bu vətən uğrunda, bu vətənin uğuru üçün harda danışdınız, harda bir məhtubat konferansı keçirib dövlətə dəstək verdiniz? Axı, sizin də tribunalarınız var idi. Gah Amerika Birləşmiş Ştatlarında şəhid mövzusunda xalqı qaldıracağınıza sevincək olub bayquş xoru qurdunuz, gah barmağını kəssən haqdan qaçan zahid kimi Almaniyada mənəviyyat fərariliyini qənimət bildiniz, gah zəfərimiz gözünüzə cə mil olub batdı, ay Ermənistanın baş nazirini demokratiya rəmzi sayanlar, ayağı Məmmədov, Əli Kərimli mutantlar, Koçaryan gəlir, qisasımızı alacaq deyə erməni tərəf, erməni yan olanlar. Bax, bu idi Əliyevin gücü, tək bir adamın, prezidentin, 3 milyona yaxın adam hansı resursumuzda qeydə alınmışdı və bu hələ bir mənbənin radiosudur. 30-a yaxın intervyu, onlarla kanal, indi özünüz birlikdə hesablayın. Bu, böyük vətən müharibəsində, böyük vətən informasiya müharibəsində prezidentin zəfəridir. İnformasiya müharibəsində qarşı tərəfin vərəqi demək olar ki, ağ qaldı, ağ appaq qaldı, lap təslim bayrağı kimi. Bugün Azərbaycanın qələbəsi həm də erməni faşizmi üzərində qələbə kimi qiymətləndirilir. Və bu faşizm, faşizmin ən iyrənc formasıdır. Bu faşizmin ayaq izləri, ləpirləri belədir. Xarabalıqlar, dağılmış evlər, uçurulmuş binalar. Ona görə İlham Əliyev Azərbaycanın qələbəsinin nəticələrini bəşəri dilə çevirir. İzah etməyə, anlatmağa çalışır ki, planet özünün mələk qiyafəsində kim qardaşyanın arxasında gizlədən erməni mahiyyətinin nə qədər təhlükəli olduğunu görsün. Tutaq ki, işğal edilmiş ərazilərin üstündən örtük götürülməmişdi və Ermənistan dünyaya nağıllar danışalada bilirdi. Nəzəri cəhətdə mümkün idi ki, dünya ermənilərin məharətlə quraşdırdığı yalan ssenarilərinə inansın. Amma indiki artıq örtük götürülüb, ucu-bucağı görünməyən xarabalıqlardan göz qaralır, ayağımızın altından yer qaçır. İndi yenidən Ermənistana dəstək vermək istəyən dövlətlər özlərini terrorçu, tarmarçı dövlətin yanında necə görürlər? Axı onlar irəli möhlətdə bütün keçmiş cinayətlərə də şərik olurlar. Bax, buna görə prezident erməni faşizminin belini qırmışıq deyir və bunu uca səslə deyir ki, bugün faşizm üzərində qələbəni qeyd edən mütərəqqi dünya eşitsin. MDB-nin bir başında naməlum əskərin xatirəsinə əkilir qoyanlar elə həmin MDB-nin o biri başında faşist yaxantısı Qaregin Nicdəyə abidə qoyulmasına yol verməsin. Azərbaycanın Ermənistanı kapitulyasiyaya məcbur etməsini də elə 9 may 1945-ci ilin davamı kimi anlasın. Biz erməni faşizminin başını əzdik. Erməni faşizmi bu günə saldı bizim torpaqlarımızı. Biz Ermənistan faşist dövlətini, terror dövlətinin belini qırdıq və bugün məcbur olub bizim qabağımıza diş çöküb və düzgün nəticə çıxarmalıdır. Azərbaycanın qələbəsi mahiyyət etibarilə regional miqyasdan qat-qat böyük miqyasa çıxır. Bu qələbə Qafqazın sabit gələcəyinin zəmanət qartıdır. Prezident təkcə Azərbaycanı deyil,
bütünlükte Qafqazı fayda, değer potensialını tam göstermeye sövk edir. Bakının adı beynəlxalq görüş yeri kimi daha tez-tez çekilir. NATO ve onun esas oponenti olan Rusya Silahlı Qüvvələrinin baş qərargah reislerinin ənənəvi Bakı görüşünden sonra Biden-Putin görüşünün de Azerbaycan'ın paytaxtına salınma ihtimalından danışılır. Ola bilər ki, görüş Bakıda keçirilsin ya da ola bilər ki, Biden ve Putin başka bir görüş yeri seçsinler. Ama artık Bakının adının dünyanın iki en güdürlü hərbi dirjabasının rəhbərinin görüşə biləcəyi 4 şəhərdən biri kimi çekilmesi multikultural, bəşəri, dünyevi ve adaletli imiş formalaşdırmış Azerbaycanın çok büyük uğurudur. Xeritiyaya baxın ve göreceksiniz ki, belə bir görüşə sahiblik edə biləcək nə qədər şəhər var. Bu, Əliyevin, Azerbaycanı qitənin, dünyanın qovşağına çevirmek istiqamətində apardığı siyasetin mühüm nəticələrindən biridir. Bax, elə bu səbəbdən də Zəngəzur dəhlizi mövzusuna daha dərindən baxmaq lazımdır. Qlobal fayda öz yerində. Zəngəzur ideyası indi xalqımızın yeni birlik nöqtəsi olmalıdır. Çünki Qarabağ artıq bizimdir. Müharibənin nəticələrindən biri də əlbəttə ki, bugün müzakirə mövzusu olan Zəngəzur dəhlizidir. Və Zəngəzur dəhlizi tarixi nailiyyətdir. Və üç tərəfli bəyanatda xüsusilə bu məsələnin əks olunması bizim eyni zamanda büyük siyasi qələbəmizdir. Və hal-hazırda Zəngəzur dəhlizinin fəaliyyəti istiqamətində fəal işlər aparılır. Bir çox təkliflər var. Artıq bir çox nəqliyyat kommunikasiya layihələri masa üzərindədir, müzakirə edilir. Və bu növbəti bizim tarixi uğurumuz olacaqdır. Azərbaycanın bu hədəfə çatmaq imkanları kifayət qədərdir. Və bir mühüm nüansı da qeyd edeyim. Ermənistan tək millətli respublika kimi uduzdu. Azərbaycan isə çox millətli respublika kimi qalib gəldi. Bizim üstünlüyümüz ondan ibarətdir ki, Azərbaycanda yaşayan bütün xalqların nümayəndələri özlərini rahat hiss edirlər. Öz ailəsində, öz doğma torpağında hiss edirlər. Və xalqlar arasındakı dostluq, mehriban münasibət bizim büyük sərvətimizdir. Biz bunu qorumalıyıq. Və burada siyaset bundan sonra da ardıcıl şəkildə aparılacaq. Və bizim siyasetimiz xalq tərəfindən də qəbul edilir. İkinci Qarabağ müharibəsində Azərbaycanda yaşayan bütün xalqların nümayəndələri fədakarlıq, qəhrəmanlıq göstərmişlər, şəhid olmuşlar, vətən uğrunda vuruşmuşlar, Azərbaycan bayrağı altında ölümə gedirdilər. Belə cəmiyyət Azərbaycanda mövcuddur. Bu bizim böyük sərvətimizdir. Bu böyük sərvət indi başqa böyüklərlə bir yerdə olmalıdır. Böyük qaydışın, böyük bərpanın yanında. Yaşat fondu, dirçəliş fondu, ümumxalq qüdrətinin nümayiş yerinə çevrilməlidir. 9 may bizim yadımızda 41-45-ci ilin ana vətən çağırır şuarını da salmalıdır. İnzibati üstünlüyünü iqtisadi qüdrətə çevirən üzdən İraq məmurlar da dəyişməlidir. Xüsusilə onların övladları başa düşməlidir ki, Azərbaycanın yaşadığı yeni dövr münaqişədən sonraki dövr adlanır. Məmur məsuliyyəti şəhid və qazi ailələrinin yaratdığı yeni reallıqlar fonunda 1-10 artmalıdır bu dövr. Köhnə zamanlar bağışlanılabilən hallara qarşı amansızdır, agresivdir. Bəlkə də belə müraciət etmək düzgün deyil, üzr istəyirəm, amma harın, oğru kapitalların adlarını çəkdiyim fondlara vətən adına bağışlanması, bəlkə bunu edənlərin də bağışlanılması olardı. Yaşat fondu, dirçəliş fondu bədii cəhətdən zəif şeirlər yazmaq bəhanəsi deyil. Dilingi mahnılar bəstələmək, bəsit hekayələr yazmaqdan ötürü deyil. Bu fondları biz zənginləşdirməliyik, biz. Bu cavabları bizim kızın atasına gönder. Ayaklarında yel var kişi. Baş üstə bacı. Ərinin adresini ver. Adres? Bəli. Adressiz olmaz. Adressiz, xeyir olmaz. Adres məndədir. Bu da atamın adresi. Milli Muradova. Nəqd pulum yoxdur. Samavar. Ay sonra, nəyin işibsən orada? Tar görəgi. Bu samavar onun cehiziydi. Cehizim özümə. Gedək. Bu özünə məxsus aksiyadan başqa bir tədbirin kadrlarına keçmək istəyirəm. Kadrlar bir-birinə bənzəyir.
Yasamal rayonunun bir zamanlar Sovetsk adlanan ərazisində yaşayan sakinlərinin görüşünü nəzərdə tuturam. Fərq istəyən və təklif edənlərdədir. Birincidə sakinlər cəmaat təqdim edir, təklif edir və gətirir, dövlətə bağışlayır, qəbul edən hökumət təmsilçiləri idi. İkincidə isə hökumət təqdim edir. Bu sənə müharibə yardım göndərəcəm. Süleymanov fanlar, siz də sahə nədə verir? 506. Süleyman Kamasisi de. Siz ne kadar oldu bizde sen? 109. Ne yaptın? 130. 150 mi? Hesabını 150.992 terk edip 20.642 manat. 20.642 manat almak için protokola imza edin, sonra gelin Natalya'ya. 20.600 dedi. Allah da razı olsun. Gördüyünüz kimi vətəndaş onunla danışan rəsmi nümayəndəni diqqətlə dinləyir. Təşəkkür edir və ona çatacaq vəsaiti almağa razılaşır. İndi isə bir başqa sakinlə danışacağıq. Özünün dediyinə görə əvvəllər satıcı olub, sonradan dırnaqarası jurnalistikaya gəlib. İnternet resurslarında fəaliyyət göstərir. Adı içindir. Güya, jurnalist araşdırması apararaq belə qənaətə gəlib ki, biz burada yasamal sakinlərinə qarşı qərəzli davranırıq. Əldə etdiyim sənədlərdən isə görünür ki, özünü jurnalist kimi qələmə verən Elçin Akif oğlu Rəhimov, qardaş və bacısı Aynurə Akif qızı Rəhimova, Elnur Akif oğlu Rəhimov və gəlinləri Rəhilə Cümşüd qızı Rəhimov ilə birlikdə Yasamal rayonunun Abdullah Şaiq küçəsi 15-ci dalanda 18 saylı bir mülkiyyətçiləri kimi yaşayış və köməkçi sahələri 138,5 kvadrat metr, xidmət sahəsi isə 11,16 kvadrat metr olan evlərini uzun müddətli danışıqlardan sonra Yasamal rayon icra hakimiyyətinin təşkil etdiyi komissiyaya 2017-ci ilin mart ayında 217 min manata sataraq pullarını nağd qaydada müvafiq bankdan götürüblər. Məlumat üçün onu da bilirəm ki, bu ailədə ilkin olaraq komissiya ilə birlikdə razılaşma protokoluna imza atıb və bundan sonra notariat kontorunda Yasamal rayonu icra hakimiyyətinin etibarlı nümayəndəsi ilə könüllü qaydada alqı-satqı müqaviləsi bağlayıblar. Sənədlərdən görünür ki, Elçin Akif oğlu Rəhimovun ailəsinə məxsus yaşayış evinin sənəd üzrə sahəsi 115,75 kvadrat metr olmasına baxmayaraq, onlara evin faktiki sahəsində, yəni 149,21 kvadrat metr sahə üçün kompensasiya hesablanaraq ödənilib. Maraqlıdır. Özünü jurnalist adlandıran Elçin Akif oğlu Rəhimovun dövlət tərəfindən ona artıqlaması ilə ödənilmiş kompensasiya məbləğindən şikayət etməyə mənəvi haqqı var və ümumiyyətlə, Qarabağ uğrunda canını, vücudunun parçalarını qoyan insanların fonunda bu adam necə torpaq davası apara bilir? Özü də Bakının mərkəzində. Özü də pulunu artıq aldığı bir halda. Samir Elmanoğlu Bağırovun adını ötən görüşümüzdə çəkmişdim. Samir Babayev 1 may 2019-cu il tarixdə yaşadığı evin Yasamal rayon icra hakimiyyətinə satılması barədə ilkin razılığa gəldikdən sonra 14 may 2019-cu il tarixdə notariat kontorunda icra hakimiyyətinin etibarlı nümayəndəsi ilə AM1-0725-962 nömrəli alqı-satqı müqaviləsi bağlayaraq evi üçün bütün əlavələr də nəzər alınmaqla razılaşdırılmış 55 min manat məbləğində kompensasiyanı 15 may 2019-cu il tarixdə bankdan nağd qaydada götürüb. Sonradan ona
evinə görə 13 tam onda 4000 manat əlavə olaraq maddi yardım da hesablanaraq kompensasiya ilə birlikdə cəmi 68400 manat vəsait ödənilib. Məlumatıma görə ona hələ Yasamal rayon icra hakimiyyəti də öz daxili imkanları hesabına kömək edib. Samir Babayevin evinin sahəsinin sənəd üzrə 22 kvadrat metr olmasına baxmayaraq komissiyona faktiki sahəyə, yəni 32,19 kvadrat metr sahəyə görə kompensasiya ödəyib. Müvafiq icazə almadan aparılan tikinti qanunvericiliklə öz başına tikili hesab edilir və əslində bu tikiliyə görə vətəndaşın hər hansı bir vəsait tələb etmək hüququ yoxdur. Amma buna baxmayaraq Samir Babayevə komissiya öz başına tikiliyə görə də vəsait ödəyib. Məndə belə bir məlumat da var ki, Samir Babayev sakinlərlə söhbətdə evi üçün lazım olan vəsaiti tam aldığını, 100 kvadrat metrdən çox sahəsi olan super təmirli evə malik olduğunu, amma bu saatda orada xoşbaxt olmadığını deyir. Məncə, müvafiq qurumlar Samir müəllimin bədbəxtliyinin səbəbini araşdırmalıdır. Bugün özü də böyük qayıdış, böyük bərpa prosesinin qızğın vaxtı meydana çıxarılanlara, əsl axsaqqalara xas olan tərzə çıxış edən bir adamı da təqdim edirəm. Mən özüm müəllim kirəşirəm, məmunum ki, heç olmasa bunu nəsə eləyə bildim. Bilmir cəmalat, mən deyə bilmir, absolut eləyə bilməyəcəm, deməyəcəm, bunu bələ eləmişəm. Amma mənim özümdə məmunluqçısı var. Necə ki, siz deyirsiniz ki, bələ yığışdım, elədim. Mən hiss edirəm, sizdən özünüzdə də məmunluqçısı var ki, siz gələn kimi bu məsələlərə qoşuldu, çetin məsələdir. Yəni, mən bu işin içindən şeylərdə olmuşam. Ahali ilə xüsusən çetində işləmək. Amma o yükü öz boynunuza götürürsünüz, özü səmimi. Daha bələ yox, hep arxasından zanına yox, bizim uçak gibi öyle yığında var, yox. Açıqlı Sovetski söküləndə, çoxsuz əli bilirdik ki, köşmək istəmirdik, niyə görə? Elə bilirdik ki, onun yerinə evlər tipi şey, çamaqda Allah bir şeyini sancıdır bayrağını. Amma indi özüm o parkda gezdirəm, demək olar, hər gün gezdirəm. İnanınız mənə, o da qurur hissi mənim Türkiyə. Deyirəm, gör onu necə düzəldiblər, gör onu necə konstruksiyasını, o dizaynı necə veriblər ki, mənim hətta xaricdən qonağım gəlsə, ya Moskvadan gəlsə, mən məmuniyyətlə o parkı gezdirirəm. Gözləm, 2000 ailə tutuyor, həlbəttə ki, oradan bizim prezidentin birinci yoldakı göstərişidir. Biz bunu başa... Mən indi başa düşdüm ki, mən də narazı edim ki, köçməyə. Amma bunları görəndən sonra başa düşdüm, dərk elədim ki, bu cəmaat üçün olur. Bu, köhnə kişilərə xas şəxsin bütün fikirləri sağlam məntiqə, reallığa əsaslanır və bugün hökuməti, Maliyyə Nazirliyini, Yasamal rayonunun rəhbərlərini günahlandıranlardan fərqli danışır. Azərbaycan özünü yenidən bərpa etməklə, yenidən güc toplamaqla, yenidən qüdrətlənməklə məşğuldur. Azərbaycan torpaqlarının qədri də, qiyməti də bugün Qarabağda bilinir. Yasamal sakinləri arasında da torpaq üçün şəhid verənlər var, qazi olanlar var. Qarabağa köçüb orada yaşamaq istəyən, doğmasının, əzizinin ruhunu duymaq üçün Şuşada, Hadrutda təməl qoymağa hazırlaşan keçmiş sovet sakinləri var. Bax, elə onlar üçün demək istəyirəm ki, Azərbaycan işğaldan azad edilmiş həmin ərazilərin bərpasına yalnız bir il ərzində 1 milyard 500 milyon dollar pul xərcləməlidir. Dövlət investisiyası şəklində. Yaxın 10 il ərzində isə bu məbləğ 60 milyard dollara çatacaq. Təqdim etdiyim faktlar göstərir ki, hələlik aksiyalarda biz dövlətdən bir pay irəli düşmək istəyənləri görürük. Amma bir müraciətim də olacaq. Bu il, may ayının 4-də Yasamal rayonu icra hikmətinin qarşısında keçirilən aksiya zamanı 2 yaşlı insan çıxış eləyərək bildirirdi ki, onlara 16 kvadrat metr sahəsi olan yaşayış evinə görə 300 manat vəsait ödənilib. Dediklərinə görə, həmin mənzildə 4 ailə yaşayıb və onların hər birinin ayrıca otağı olub. Lakin, operatordan onları çəkməməyini xahiş eləyərək bildiriblər ki, keçən dəfəki aksiyada çəkilən videoda şəkillərini Nardaranda qonşuları görüblər və onları ciddi surətdə tənbih eləyiblər. Bu yaşlı insanların həqiqətən Sovetski ərazisində yaşamış evlərini dövlət ehtiyacları üçün satmış sakinlərdən olub-olmamaları barədə apardığımız araşdırmalar bir nəticə verməyib. Həm həmin ərazilərdəki mənzil istismar sahələrinin əməkdaşlarından, həm Yasamal rayon icra hakimiyyətinin işçilərindən, həm də komissiya üzvlərindən sorğumuzun da nəticəsi yoxdur. Yəni, onları tanıyan insan tapılmadı. 6 kvadrat idi, 300 manat pul verirlər. 4 dənə ailə. 4 dənə ailə, bir evdə 4 dənə ailə. Amma hamımızın da otaqlarımız vardı. Hamımızın otağı var idi. Bir ailənin pulunu vermirdilər. Siz ailəsiz, bir yerdəsiz. Xeyr, bu ayrı ayrı. Qızım, bir dənə söz deyim. Nəni deyim, mən bax, bir dənə söz deyim. Keçən dəfə də məni veriblər. Bir dəqiqə qulaq asın, xanım. Keçən dəfə də məni veriblər. Canlıya düşürək, xanım. Nardaranda sonra məni biyabır eləyiblər.
Mən buradan həmin insanlara müraciət edirəm. Özlərini təqdim eləsinlər, yəni kim olduqlarını və hansı ünvanda yaşamış olduqlarını bildirsinlər. Bu məsələnin tam araşdırılacağına və nəticəsi barədə elə bax buradan sakinlərə, tamaşaçılara obyektiv məlumat verəcəyimi söz verirəm. Torba mövzusunu xalq şairləri Fikrət Qoca və Musa Yaqubun bu həftə torpağa qovuşmaları ilə davam etdirirəm. Fikrət Qoca Fəxri Xiyabanda, Musa Yaqub İsmailada doğulduğu Buynuz kəndində dəfn edildi. Fikrət Qoca deyirdi, torpaq acgözlüyü eləyənlərin ruhunu zülmətlə örtər o torpaq. Vətən torpağını qoruyanların alnından, gözündən öpər o torpaq. Musa Yaqubun bu misraları isə onun torpağa münasibətidir. Bəlkə də borcundan çıxmadım vətən. Ömür bahar deyil bir də qayıtsın. Ölsəm də qoynunda qoy ölüm ki mən, çürüyüm bir övüc torpağım artsın. Əlbəttə bu misraların yazılma tarixi, ruhu, ovqatı başqadır. Amma hər iki şair öz arzularının içində dəfn edilib. Yaşayanların işi isə dövləti, yurt, məskən ya vətən fərqi yoxdur. Hər bir halında onu qorumaq, yeri gələndə boğazından kəsib vətənə qurban verməyi bacarmaq olmalıdır. Necə ki, 44 günlük vətən müharibəsində bunu edə bildik. 9 may qələbə günüdür. 7 may tutaq ki, Şuşanın mədəniyyət paytaxtı elan olunan günüdür. 8 may Şuşada bir nömrəli məktəbin tikilməsi ilə bağlı dövlət iradəsi günüdür. Hər bir gün yox, hər bir saat tarixidir artıq. Amma hər günümüz həm də müstəqilliyi qorumaq günüdür. Prezident İlham Əliyev dövlət və cəmiyyət həyatında qeyri-hökumət təşkilatlarının rolunun artırılması, fəaliyyətinin yeni dövrün çağırışlarına uyğun təşkili, bu sahədə həyata keçirilən dövlət dəstəyinin təşkilatı hüquqi əsaslarının və mexanizmlərinin təkmilləşdirilməsi məqsədi ilə Azərbaycan Respublikasının prezidenti yanında qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurasının əsasında Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyi publik hüquqi şəxs yaradılmasına qərar verib. Bu qərarın əsas məqsədlərindən biri isə heç şübhəsiz ki, dövlətin təhlükəsizliyinin bu sahədə qorunmasıdır. Biraz əvvəl kütləvi informasiya vasitələrinə dövlət dəstək fondunun da bazasında agentlik yaradılmışdı və bu qərar mətbuat vahidlərinin həm azadlığını, həm də milli maraqlarımıza zidd ola biləcək təhdidlərin qarşısını almağı nəzərdə tuturdu. QYT-lərə dövlət dəstək şurası da həm qeyri-hökumət təşkilatlarının azadlığını, həm də onların milli maraqlara təhlükə yaradan zərərli əllərə baxma ehtimalının qarşısını almağı nəzərdə tutur. QYT-lərə Dövlət Dəstək Agentliyinin Müşahidə Şurasının sədri Azay Quliyev bu postda ilk müsahibəsini reala verdi. Biz də çalışdıq ki, bugünkü görüşümüzün əsas xəttinə uyğun olaraq söhbət edək. Çünki qeyri-hökumət təşkilatı olmaq səni hökumətdən azad edə bilər. Amma qeyri-vətən təşkilatı olmaq sadəcə mümkün deyil. Salamat qalın. Azam əlim, QYT-lərə Dövlət Dəstək Şurası agentliyə çevrildi. Bu sizdən ötürü Müşahidə Şurasının rəhbəri olaraq nədir? Bu əlbəttə ilk növbədə Cənab Prezident tərəfindən göstərilmiş böyük bir ehtimaddır. Bu həm də mənim üçün böyük bir məsuliyyətdir. Və indi artıq qalır o məsuliyyəti tam olaraq dərk edərək Cənab Prezidentin göstərdiyi yüksək ehtimadı doğrultmaq. Bu qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurası nə ilə qane edici deyildi ki, axırda özünün agentliyi aqibətinə gəldi çatdı dövlət başçımızın müvafiq qərarı yoxdur. Bilirsiniz, hər bir dövrün özünə məxsus reallıqları var. QYT-lərə Dövlət Dəstəyi Şurası, Prezident yanında QYT-lərə Dövlət Dəstəyi Şurası bilirsiniz 2007-ci də yaradılıbdır. Və 2008-ci ilin aprelində isə heyət formalaşıbdır və fəaliyyətə başlayıbdır. Həmin dövrdə, əgər biz həmin dövrü biz analizdə görərik ki, həmin dövrdə çox böyük bir boşluqlar vardı. Ümumiyyətlə, Azərbaycanın Milli Donor İnstitutu yox idi. Azərbaycanın qeyri-hökumət təşkilatları sırf xarici donorlardan asılı idi və xüsusilə Azərbaycan üçün həssas olan mövzular, deyək, Qarabağ məlum məsələlər, şəhid ailələri, müharibə veteranları, Azərbaycanın haqlı mövqeyinin dünya ictimaiyyətinə çatdırılması məsələsində demək olar ki, xarici donorlar bir qəpik də olsun dəstək vermirdilər. Birbaşa dövlət müstəqili üçün təhdid idi. Bəli, birbaşa onları maraqlandıran, onlar tərəfindən yaradılan, xüsusilə bir çox hallarda isə Azərbaycanın qeyd etdiyiniz kimi müstəqilliyini, Azərbaycanın ictimai siyasi sabitliyini təhdid edən layihələrə
qucaq açırlar, onlara dəstəkləyirlər. Məhz belə bir o mühitdə dövlət qərara gəldi ki, bir mexanizm yaratsın. Həm bu mexanizm imkan versin ki, ölkədə milli donor institutu yaradılsın. Eyni zamanda QYT hökumət münasibətlərində yeni bir müstəvi əldə edilsin. Ancaq həyat dəyişir, hadisələr inkişaf edir, Azərbaycanın tələbləri və bütövlükdə cəmiyyətin tələbləri artır. Ona görə də hesab edirəm ki, məhz Şuranın 13 illik fəaliyyətin təhlili dövlət tərəfindən belə bir qərar qəbul etməyə əsas verdi və hesab edirəm ki, bu həm də ona görə oldu ki, yeni bir islahat davası Azərbaycanda başladı. Bu, idarə etmənin optimallaşdırılması və müxtəlif hakimiyyətin müxtəlif qollarında yeniliklərin gətirilməsi və eyni zamanda ən vacib isə vətəndaş məmnunluğu yaradılması üçün həyata keçirilən islahatlar idi. Hesab edirəm, bu islahatlar fonunda əlbəttə ki, dövlət QYT mexanizmini həyata keçirən qurumda da, yəni QYT dövlət əməkdaşlığını həyata keçirən qurumda da bir dəyişikliklər olmalıdır. Müxtəlif vaxtlarda verdiyiniz müsahibələrə fikir vermişəm, müşahidələr aparmışam. Siz daha çox proseslərə cavabdeh olan şəxs kimi danışırdınız. İndi isə danışırsınız sanki kollegiallıq mühitinin yaradacağı ab-havanı nəzərə alan və danışan. Bir növ yalnız öz sözünü deyən yox, kollegial mühiti artıq nəzərə alan cavab verən şəxs kimi. Düz tuturam. Tamamilə doğru deyirsiniz. Əvvəl onu deyim ki, Agentliyin Müşahidə Şurası 11 nəfərdən ibarətdir. Onun 8-i Qeyd Hükumət Təşkilatının təmsilçisidir. 3-ü dövlət qurumlarının təmsilçisidir və 8 QYT təmsilçisinin 7-si yeni nümayəndədir. Burada kollegiallıq çox güclüdür. Yəni, təsəvvür edin ki, əgər əvvəl qəbul olunan qərarların təsdiqlənməsi yalnız Şuranın sədri və katib tərəfindən həyata keçirilirsə, indi Şuranın bütün üzvləri məhz qəbul olan qərarların protokollaşması prosesində yaxınlığı iştirak edir və həmin protokolları imzalayır. Demək ki, burada məsuliyyət artır, kollegiallıq artır, hər kəs imza atdığı sənədin məsuliyyətini dərk edir. Üçüncü, mən hesab edirəm ki, çox mühüm məqamlardan biri onun ibarətdir ki, idarə etmə bütövlükdə QYT-lər tərəfindən həyata keçirilir. Baxın, dövlət baxmayaraq ki, dövlət dəstəyi agentliyi adlanır, dövlət öz səlahiyyətlərini könüllü şəkildə məhz qeyd hükumət təşkilatlarına ötürür. Və bütün bu proses dövlət dəstəyi məhz QYT-lərin özləri tərəfindən tənzimlənir. Fikir verirsinizmi? Yəni, bunu dövlət qurumlarının təmsilçiləri etmir. Məsələn, başqa ölkələrdə belə bir təcrübə var ki, bu cür qurumların təmsilçiləri, Müşahidə Şurasının özləri demək ki, hamısı dövlət qurumlarının təmsilçiləridir. Amma bizdə isə, dediyim kimi, 11 üzvdən 8-nin qeyd hükumət təşkilatlarının nümayəndələri təşkil edir. Bu, bir daha QYT sektorunun özünün tənzimlənməsi prosesinə dövlətin verdiyi önəmli xəbərdir və yeri gəlmişdən Cənab Prezidentə biz təşəkkür edirik ki, Müşahidə Şurası üzvləri adından birinci bizə dediyim kimi böyük ehtimal göstərdi, ikinci belə bir mexanizm yaratdı. Dediklərinizdən belə başa düşdüm ki, QYT tam dəyişməlidir, mahiyyət etibarilə dəyişməlidir. Və mən istərdim ki, yeni dövrün, islahatlar dövrünün QYT-si necə olmalıdır və hətta mən sizdən biraz yeri gəlsə, biraz sərt şəkildə təmbih tədbirləri, məzəmmət tədbirləri, ən azı qınaq, qiley tədbirləri barədə anonsları da işitmək istəyirəm. Bugün əgər bir QYT sektorunun çaşmazlıqlarını biz təsvirləşdirsək, ilk növbədə mən deyərdim ki, QYT sektorunda peşəkarlıq ciddi şəkildə problem olaraq qalmaqdır. Təəssüflər olsun ki, bizim QYT sektorunda kifayət qədər peşəkar şəxslərlə yanaşı, ekspertlərlə yanaşı hələ də QYT sektorun fəlsəfəsini anlamayan, QYT-nin niyə yaratdığını bilməyən və QYT-in missiyası nədən ibarət olduğunu tam dərk etməyən təəssüf ki, QYT rəhbərləri vardır. Sanki onların əsas məqsədi qrant almaq üçündür və sanki onlar məhz qrant almaq, öz maddi maraqlarını təmin etmək üçün yaradılır. Bu, əlbəttə ki, tamamilə yanlış bir yanaşmadır. Çünki bilirsiniz ki, ümumiyyətlə, QYT hükumət təşkilatlarının iki əsas prinsipi var. Nə şəxsi mənfəət güdmək, nə də siyasi maraqlar dalınca getmək. Yəni, şəxsi mənfəət, yəni mənfəət və siyasi məqsədlər QYT hükumət təşkilatlarında olmamalıdır. Siyasi hakimiyyət uğruna gedən mübarizədə iştirak etməməlidir. O baxımdan QYT sektorunda peşəkarlığa böyük ehtiyac var. QYT sektorunun bilik və bacarının artırılmasına çox böyük ehtiyac var. Və bilirsiniz ki, bugün QYT sektorunda çalışan insanların, təbii ki, dediyim ki, mən bütövlükdə QYT sektorunun içində kifayət qədər tanınmış və samballı, deyək ki, töhfə verən QYT sektorunun vətən cəmiyyəti insanlarımız var, həmkarlarımız var. Amma bütövlükdə götürəndə orada bu problemlər qabarıq şəkildə hiss olunmaqdadır. Və əlbəttə, bugün QYT hükumət təşkilatdan şəffaflıq və hesabatlıq məsələsində diqqətdən yayılmamalıdır. Çünki bilirsiniz, QYT-nin fəlsəfəsi
ondan ibarətdir ki, hükumət təşkilatı açıq fəaliyyət göstərməlidir, könüllü olaraq işlərini həyata keçirməlidir, onların bütün maliyyə mənbələri və həyata keçirilən layihələr şəffaf və açıq olmalıdır. Yəni, sən əgər şəffaf və açıq deyilsənsə, sən əgər hesabatlı deyilsənsə, sən qarşı tərəfi necə ittiham edərsən ki, sən niyə qeyri şəffaf fəaliyyət göstərsən, niyə sən hesabatlı deyilsən, ona görə də qeyri hükumət təşkilatı ilk növbədə özləri nümunə olmalıdır. Hesab edən bu problem mütləq şəkildə qeytiyyət tərəfindən nəzərə almalıdır. Üçüncü isə demokratik idarə etmə. Elə qeyri hükumət təşkilatları var ki, ümumiyyətlə onların yəni deyək, tərkibi ailə üzvlərinə ibarətdir. Əlbəttə, bu qanunla qadağan edilmir, amma qeytiyyənin də müəyyən bir fəlsəfəsi var ki, idarə etmədə mütləq şəkildə müxtəlif fikirliyə və demokratiyanın prinsiplərinə əməl etməlidir. Bunlar hamısı əlbəttə faktor olaraq qalır, amma obyektiv problemlər də var. Deyək, bugün qeyri hökumət təşkilatlarının institusional inkişafına böyük ehtiyac var. Qeyri hökumət təşkilatlarının bugün maddi-texniki bazası çox aşağıdır. Qeyri hökumət təşkilatlarının maliyyə mənbələri çox zəifdir. Məsələn, düşünün ki, QTR Dövlət Dəstəyi Şurası deyək, ildə 500-600 qeyri hökumət təşkilatına dəstək verir, onların hərəsində 10 min manata qədər büdcə ayırır. Amma 10 min manatla qeyri hökumət təşkilatları il ərzində həm fəaliyyət göstərməlidir, həm ofis saxlamalıdır, həm onun maaşını təmin etməlidir, həm də layihə icra etməlidir. Əlbəttə ki, bu demək olar ki, çox çətindir. Ona görə də biz bu yanaşmaya da baxmalıyıq. İndi biz hal-hazırda fikirləşirik ki, bəlkə müəyyən təsdiqatlaşma gedilsin. Məsələn, ictimai faydalı deyilən bir anlayış var. Yəni, public benefit statusunda qeyri hökumət təşkilatlarının sertifikatlaşması prosesi isə verim Azərbaycanda başlanmalıdır. Yəni, bu sertifikatı alan, bu keyfiyyət sertifikatına və kriteriyaların daha doğrusu cavab verən qeyri hökumət təşkilatlarında yanaşma fərqli olmalıdır. Məsələn, ona deyək ki, illik büdcəsi ən az 50 min manat verilməlidir ki, o öz funksiyasını həyata keçirə bilsin. Müəyyən vergi güzəştləri tətbiq edilə bilər yer gəlmişkən. Bir də var, əlbəttə ki, yeni yaranan yaxud da inkişaf mərhələsində olan qeyri hökumət təşkilatlarında ki, onlara təbii kiçik qrantlar vermək olar. Ona görə də bugün qeytlərin maddi-texniki bazası, Müşahin müəllim, çox önəmlidir. Məsələn, biz dəfələrlə məsələlər qaldırmışıq ki, yaxşı olar ki, bir QT evi yaradılsın. Bu QT evində qeyri hökumət təşkilatlarının ofis problemi həll oluna bilər. Onların deyək ki, müəyyən bilik və bacarığın artırması üçün resurs mərkəzi rolu oynaya bilən bir imkan əldə edilə bilər. Bunlar hamısı obyektiv səbəblərdir və mən ümid edirəm ki, məhz QTR Dövlət Dəstəyi Agentliyi bu problemləri həlli üçün dövlət qurumlarından ciddi şəkildə fəaliyyət göstərəcək və bu problem həllinə nail olacaq. Bəlkə sizin bir faktı da mən deyim. Məsələn, 2018-2019-cu illərdə QTR-lərin ümumi deməli, büdcəsi, illik büdcəsi təxminən 150 milyon manata yaxın olubdur. Onun yalnız 5 milyonu QTR Dövlət Dəstəyi Şurası vasitəsində həyata keçirilir. Düşünürsünüz, bunun haradasa 30-da bir hissəsidir. Yerdə qalan bir hissəsi xarici qrantlardan, digər hissəsi dövlətin digər qurumlar tərəfindən verilən vəsaitlərdir. Burada da ədalətli bölgü, əl çatanlıq, effektiv layihələrin idarə edilməsi, maksimum deyək, layihələrin məbləği müəyyən edilməsi baxımından yeni yanaşmalar var. Təsadüfü deyək ki, Cənab Prezidentin imzaladığı fərmanda məhz Nazirlər Kabinetinin tapşırılır ki, yeni qaydalar hazırlansın. Yeni qaydalara nə aiddir? Müsabiqənin keçirmə qaydaları, layihələrin idarə edilməsi, monitoringi, o cümlədən bir layihə üçün maksimum məbləği, meyarları və həcmin müəyyənləşdirilməsi. Məsələn, mən burada açıq deyəcəm, elə qurumlar var ki, qeyri hökumət təşkilatı bir qeydiyə 400 min, 500 min, 1 milyon hətta manat vəsait verir. Əlbəttə, biz bunu deyə bilərik ki, bu qeyri hökumət təşkilatı ilə dövlət qurum arasında olan münasibətlərdir, biz ona müdaxilə etməyik. Amma burada müdaxilə edəcək məqam onunla ibarətdir ki, bu nə qədər səmərəlidir, nə qədər bu ədalətlidir. Ona görə yaxşı olardı ki, deməli, dəyişikliklər olacaq. Bəli, dəyişikliklər o istiqamətdə getməlidir. Maliyyələşdirilməsi üçün keçirilən qrant müsabiqələrində deməli, dəyişikliklər olacaq. Bəli, mütləq olacaq. Hansı dəyişikliklər olacaq? Əlbəttə, biz Dövlət Dəstəyi Şurasının, yəni Prezident yanında olan keçmiş QTR Dövlət Dəstəyi Şurası müsbət təcrübəsindən faydalanacağıq. Deyək ki, təkliflər verəcəksiniz siz? Bəli, təkliflər verəcəyik. İndi hal-hazırda biz prosesdə, bu prosesi biz indi hal-hazırda izləyirik və yeri gəlmişkən Müşahidə Şurasının, yəni iki gün bundan öncə keçirilən iclasında da biz bu barədə qərarlar qəbul etdik və xüsusi işçi qruplar yaratdıq və bu işçi qrupların biri də məhz dediyiniz o qaydanın hazırlanması üçün təklifləri hazırlamaq məqsədi ilə yaradılıbdır. Və yeri gəlmişkən mən deyim ki, artıq bayaq biz danışdıq kollegiyalıqdan. Artıq biz müəyyənləşdirdik ki, Müşahidə Şurasının hər bir üzvü müxtəlif istiqamətlərdə agentliyin funksiyasını həyata keçirməsində birbaşa iştirak edəcək. Deyək, məsələn, layihələrin, qrant layihələrinin mövzuları müəyyənləşdirilməsində, müsabiqə qaydalarının həyata keçirilməsində nəzarətdə,
Layihələrin hətta kimə verilib verilməsində, yəni müsabiqə nəticələrinin qiymətləndirilməsində, hətta layihələrin icrasında, hesabatlığın təmin olunmasında və bir çox istiqamətlərdə müşahidə şurasının üzvləri, yəni koordinasiyasında olan, əlaqələndirdiyi istiqamətlərdə birbaşa söz sahib olacaqdır. Bu, çox yaxşı bir metoddur və çox yaxşı bir yanaşmadır ki, dediyim kimi, kollegial tam olaraq təmin olunsun. Çünki hər bir müşahidə şurasının üzvü bu prosesdə özünü görməlidir, öz məsuliyyətini hiss eləməlidir və bura özünün bir, necə deyərlər, məsuliyyət dairəsində olan bir iş kimi baxmalıdır və öz töhfəsini verməkdə maraqlı olmalıdır. Ona görə də... Paralel aparacaqız, əmək. Bəli. İl ərzində dövlət qurumlarının qeydələrə verdiyi qrant vəsaitləri neçə faizi şuranın payına düşürdü? Onda və indi necə olacaq? Əgər faiz hesabına götürsək, mən sizə dedim, əgər 2018-2019-cu illərin biz statistikasını götürsək, deyək, dövlət və xarici qurumlardan daxil olan vəsaitlərin həcmi 150 milyon idi. Şura tərəfindən verilən vəsait onun içində cəmi 5 milyon təşkil edirdi. Yəni, demək olar ki, faiz hesabına götürəndə 5 milyon 150 milyon. Bizim verdiyimiz vəsait hamısı şəffaf, açıq şəkildə və geniş müzakirə səbəb olan, siz özü də yəqin yəni şahidə olurdu ki, demək olar ki, hər müsabiqədən sonra müzakirə aparılırdı və yaxud vəsələ. Amma yerdə qalan 145 milyonun taliyyə necə həll olunurdu və burada hansı qərarlar qəbul olunurdu və nəticəlik necə idi, onun səmrənin ölçülməsi mexanizmi nə idi, açıq bu müəyyən suallar doğurdu. Ona görə də birinci ondan biz qayıdırıq ki, məhz agentliyin belə bir səlahiyyəti var ki, dövlət büdcəsindən maliyyələşən layihələrin səmrənin ölçülməsi prosesində iştirak etsin, müəyyən təkliflər hazırlasın. Yer gəlmişkən, Cənab Prezidentin müvafiq sərəncaminə əsasən agentlik əvvəlki illərdə olduğu kimi bundan sonra da qrant verən qurumların ayırdığı qrant layihələrinin razılaşdırılması funksiyasını həyata keçirir. Yəni agentliklə həmin deməli qurumlar həm mövzuları, həm də layihələrin kimə verilməsini razılaşdıracaqlar. Bu yaxşı bir mexanizmdir ki, biz həmin layihələrin sonuncu mərhələdə necə həyata keçirdiyini biz nəzarət edək. Ona görə də hal-hazırda hesab edirəm ki, ən vacib məsələlərdən biri də bundan ibarətdir ki, bu vəsait daha effektiv şəkildə, daha ədalətli şəkildə bölünsün və həyata keçirilsin. İkinci mühüm məqam ondan ibarətdir ki, biz burada agentliyin funksiyasından biz danışdıq. Burada deməli əlavə mənbələrin yaradılması üçün bu gün qanunvericilikdə çox maraqlı bir məqam var. Vergilər məcəlləsinə əsasən bu 2009-cu yanvarına yer gəlmişin qüvvəyə mindi. Komissiya qurumları deməli, əgər öz mənfəətlərindən 10% elm, mədəniyyət, təhsil, səhiyyə və idman sahəsinə ayrılırlarsa, həmin həcm deməli, çərçivəsində onlar vergidən azad olunurlar. Və beləliklə, imkan yaranır ki, qeyd hükumət təşkilatlarının və digər təşkilatların maliyyələşdirilməsi prosesinə deməli, özəl sektorda qoşulsun. Amma burada bir problem var. Həmin deməli, 5 istiqamətdə yalnız mədəniyyət sahəsində olan istiqamətdə qeyd hükumət təşkilatları sərbəst şəkildə iştirak edə bilərlər. Digər 4 istiqamətdə məhdudiyyətlər var. Çünki orada elə bir şərtdə qoyulub ki, orada əsasən komersiya qurumları yenə də iştirak edə bilərlər. Ona görə hesab edirəm ki, bax bizim işləyəcəyimiz məqamlardan biri də budur ki, məhz özəl sektorun bu istiqamətdə funksiyasını artıraq və qanunvericilikdə müəyyən dəyişikliklər edək. Və yeri gəlmişkən, mən sizə deyim ki, məhz bizim agentliyin nizamnaməsindədir, bundan bağlı ayrıca maddə var ki, deməli, özəl dövlət və QHT arasında üç tərəfli tərəfdaşlığı inkişaf elətdirmək. Və bu, bizə artıq korporativ sosial məsuliyyət anlayışının daha geniş şəkildə tətbiqində, eyni zamanda özəl sektorun vətəndaş cəmiyyəti inkişafında sərmayələrin qoyulması ilə bağlı yeni bir müstəvə yaradır. Müşahidə Şurasının səlahiyyəti agentliyin fəaliyyətinə lazımi təsiri göstərə biləcəkmi? Agentliyin fəaliyyətinə rəhbərliyi və nəzarəti, rəhbərliyi daha doğrusu, Müşahidə Şurası ilə icraçı direktor həyata keçirir. Yəni, burada artıq icra fəaliyyəti ilə nəzarət fəaliyyəti ayrılır və bütün icra deməli, funksiyası icraçı direktorluğa verilir. Və Müşahidə Şurası isə bütövlükdə şuranın fəaliyyətinə aid olan məsələlərlə bağlı həm qərar qəbul etmək səlahiyyətinə malikdir, həm də icraçı direktor nəzarət etmək imkanına malikdir. Yəni, belə deyək ki, bütün maliyyə təsərrüfat fəaliyyəti veriləcək icraçı direktora, ancaq tənzimlənmə məsələləri, eyni zamanda bütün bu prosesləri nəzərdə saxlama məsələləri və bütövlükdə hətta auditin təyinatı məsələsi, bilirsiniz ki, publik hüquq şəxslərdə daxili audit məsələsi çox önəmlidir. Bu səlahiyyət verilir
təbii ki, müşahidə şurasında. Ona görə də biz səlahiyyətləri bölən zaman müşahidə şurasının üzvləri arasında məhz bu səlahiyyəti xüsusilə əlavə etdik ki, hər bir müşahidə şurasının üzvü icraçı direktorun fəaliyyətində nəzarəti həyata keçirmək prosesində yaxından iştirak etsinlər. Və hesab edirəm, bu bizə imkan verəcək ki, doğrudan da həm qarşılıqlı nəzarət olsun, eyni zamanda effektiv icra mexanizmi həyata keçirsin və qarşıda duran vəzifələrin həyata keçirməsi üçün artıq çevik bir struktur yaradılsın. Yer gəlmişim, mən sizə deyim ki, təsəvvür edin ki, QTR Dövlət Dəstək Şurasının heç strukturu da yox idi. Cəmi, deyək ki, 46 işçisi vardı, onun cəmi 14-ü ştatdadır, yerdə qalan ştatdan kənar idi. Yəni, o da işin keyfiyyətinə çox təsir edirdi, təbii ki, mənfi mənada. Mənim bildiyimə görə, Prezident yanında QTR Dövlət Dəstək Şurası ölkənin ən elektronlaşdırılmış qurumlarından biri sayılırdı. Yeniliklər olacaq, yoxsa kifayətdir artıq o elektronlaşdırılma səviyyəsi? Çox sağ olun bu suala görə. Həqiqətən də... Çünki şəffaflıqdan danışırıqsa, şəffaflığın çox vacib komponentidir. Tamamilə doğrudur. Bilirsiniz ki, biz 2009-cu ildə Prezident yanında QTR Dövlət Dəstək Şurası olaraq səris proqramını yaratdıq və səris proqramı 20 müxtəlif elektronik xidmətləri özündə göstərən bir sistemdir. Və burada bütün fəaliyyət hamısı elektronlaşmışdır. Layihələrin qəbulu, müsabiqələri keçirilməsi, hətta apellyasiya baxışlarının həyata keçirilməsi, eyni zamanda hesabatların verilməsi və yaxud və s. Bunlar hamısı elektronlaşdırılmışdır, şəffaflaşdırılmışdır. Hətta müqavilələrin imzalanması belə elektron qaydada həyata keçirilir. Artıq sən gəlib növbələrdə durub gedib müqavilə imzalanmaq üçün vaxt itkisinə məruz qalmırdı. Bütün bunlar əlbəttə ki, müsbət və çox önəmli bir təcrübədir və yer gəmiş onu deyim ki, Azərbaycanda donorlar arasında, yerli və xarici donorlar arasında ilk dəfə idi ki, məşhura belə bir yeniliyi tətbiq edirdi. Əlbəttə, biz bundan istifadə edəcəyik, bunun bazasında Cənab Prezidentin verdiyi fərmanda da səhv 8.2 ikinci maddəsində bundan bağlı xüsusi tapışıqlar var ki, məhz bu elektron resursların daha da təkmilləşməsindən bağlı adımlar atılsın və hesab edirəm ki, bundan bağlı yəqin ki, sərisin əsasnaməsi hazırlanmalıdır. Amma bütövlükdə biz hesab edirik ki, agentliyin fəaliyyətinin daha şəffaf qurulması üçün, daha əlçatan olması üçün, daha hesabatlı olması üçün yeni imkanlar var. Xüsusilə rəqəmsal idarə etməyə keçidlə bağlı bizim müəyyən təkliflərimiz olacaq. Azam Əli, mən bu sənədi buna qədər imzalanmış, Cənab Prezident tərəfindən imzalanmış, başqa bir sənədlə müqayisə edirəm. Fəlsəfə eynidir. Kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondunun bazasında media inkişaf agentliyi yaranır və QTR Dövlət Dəstəyi Şurası əvəzinə yaranır bu qurum və bu agentlik və o birisi agentliyin hər ikisinin təkrar edirəm, fəlsəfəsi birdir. Mətbuat azaddır, mətbuatın azadlığına toxunmadan dövlət dəstəyi agentlik fəaliyyətlərinə həyata keçirilir. QTR azaddır, sərbəstdir, onların azadlığına, sərbəstliyinə müdaxilə etmədən dövlət öz imkanları və səlahiyyətləri çərçivəsində proseslərə müdaxilə edəcək. Amma medianın inkişaf agentliyində bir bənd var idi. Orada səhv edirəmsə, agentliyin özünün pul qazanmaq imkanları var idi. Bizneslə məşğul olmaq, hansısa bir formada. Bu sənəddə elə bir nüans yoxdur. Bəli, bizə də müxtəlif mənbələrdən vəsait əldə etmək səlahiyyəti var. O cümlədən dediyimiz kimi müəyyən komissiya fəaliyyətinin həyata keçirilməsi üçün də imkanlar var. Əlbəttə, bunlar hamısı gələcəkdə nəzərə alınacaq. Çünki, bilirsiniz, publik hüquq şəxslərinin fəlsəfəsindən duran əsas məqamlardan biri budur ki, həmin qurumlar gələcəkdə özü-özünün maliyyələşmə prosesini keçsin. Yəni, dövlət büdcəsindən daha az asılı olsun. Yəni, dövlətin üzərində bir yük olmasın. Əlbəttə, bunun üçün müəyyən şəraitlər lazımdır, bunun üçün müəyyən aliyyətlər düşünüb tapmaq lazımdır və bunun üçün müəyyən mexanizmlər tətbiq etmək lazımdır. Bizim hesab edirəm ki, müvafiq ekspertlərimiz, bu sahədə təcrübəsi olan ekspertlərimiz bu sahədə yəqin ki, öz təkliflərini verəcəklər və mən əminəm ki, məhz gələcəkdə elə bir forma yaratmaq mümkün olar ki, həmin mexanizm nəticəsində əldə olunan gəlirlər qeyri-hökumət təşkilatlarının maliyyə dayanıqlığının təmin olmasına öz töhfəsini versin. Mən bəlkə qeyd etdim, yəni 10 min manatın, 5 min manatın illik QTR-lərin fəaliyyətini dəstək etmək mümkün deyildir. Və bunun üçün də əlavə vəsaitlərə ehtiyac var və düşünürəm ki, bu mexanizm, yəni hazır ki, agentliyin zamanəsində nəzərdə tutan müddialar, məhz dediyiniz o biznes fəaliyyətini əldə etdən gəlirlərin
əldə olunması və QT proqramlarından, layihələrindən yönəldilməsi üçün müvafiq hüquqi bazə yaradır bizə, əsaslar verir. QT-lərin bəzilərinin sizin dediyiniz o tərs qibliyə yönlənməsi, maliyyə məhsəbinə, maliyyə təriqətinə, zərərli-zərərli maliyyə məhsəb və təriqətinə belə demək olar ki, tutması həm də bununla bağlı idi. İndi QT-lərin maliyyələşdirilməsi üçün qrantların ayrılması deyəsən agentliyin statusuyla xeyli asanlaşır. Bəli. Əlbəttə, xeyli asanlaşır, eyni zamanda bəyat edim. Yəni, mexanizmlər. Yox, indi bunu mən sizə səmimi deyim də bu sual indi bizə hamı qulaq asır, yerə burada obyektiv olasan. Birinci, hesab edirəm ki, agentliyin maliyyə mənbələri kifayət qədər olmalıdır. O səviyyədə olmalıdır ki, siz dediyiniz kimi qeyri-hökumət təşkilatlarının minimal ehtiyaclarını qarşılasın. Və bunun üçün mən düşünürəm ki, həm agentlik özü yeni əlavə mənbələr tapmalıdır. Yeni maliyyə mənbələri müəyyənləşdirmək. Eyni zaman dövlətin ayırdığı büdcə təbii ki, artmalıdır. Əlbəttə, mən başa düşürəm ki, bugün bizim büdcəyə böyük bir yük var. Bugün biz Qarabağ quruculuğuna əsas önəm verməliyik. Cənab Prezident bundan bağlı böyük layihələr həyata keçirdi. Bunlar bizim üçün prioritetdir. Amma eyni zamanda hesab edirəm ki, imkan daxilində dövlət büdcəsindən ayrılan vəsaitə də baxılmalıdır. Eyni zamanda hesab edirəm ki, Azərbaycanda həqiqi vətəndaş cəmiyyəti inkişafına maraqlı olan beynəlxalq təşkilatlarında burada töhfəsi ola bilər. Bunlar da əlavə maliyyə rolunu oynaya bilər, mənbə rolunu oynaya bilər. Hesab edirəm, bunları da biz nəzərə almalıyıq. Amma o qaldı siz dediyiniz kimi ki, artıq agentlik yaranıb bu cür meyillər olmayacaq, yaxud da bunun qarşısı alınacaq. Bilirsiniz, agentlik hər hansı bir qeyri-hökumət təşkilatının daxili işlərinə qarışmaq niyyəti yoxdur. Belə bir istəyi və yaxud da səlahiyyət də yoxdur. Bizim əsas yanaşmamız ondan ibarətdir ki, qeyri-hökumət təşkilatları məhz özləri özlərini tənzimləsinlər. Bilirsiniz necə? Biri var deyək ki, terrorçunu sən siyasi mənfuslar siyasətində dırnaq arası salırsan və bunu təqdim edirsən beynəlxalq təşkilatlara və beynəlxalq təşkilatlara imkan versən ki, bizə təzyiq etsin və öz istədiklərini burada həyata keçirməyə çalışsın. Biri var buna dövlət qurumları etiraz edir. Biri var qeyri-hökumət təşkilatlarının özləri buna münasibət bildirirlər. Yəni, bu proses daxildə tənzimlənən bir proses olmalıdır. Yəni, qeyri-hökumət təşkilatları özləri imkan verməməlidirlər ki, məhz o bəzi bir neçə qeydiyə görə ümumi qeydi sektorunun adına xələl gəlsin, qeydi sektoruna olan o ehtimaz ədələnsin. Mən bayaqdan dedim sizə, bu 2015-ci, 14-cü illərdə qəbul olunan müəyyən reqlamentlərin əsas səbəblərindən biri məhz buydu ki, bir çox bir sıra qeyri-hökumət təşkilatları məhz Azərbaycanda ictimai siyasi sabitliyi təhdid edən, milli maraqlarımızı təhdid edən layihələrdə yer alırdılar. Verdikləri layihələrin, qrantların nə hesabatı var idi, nə şəffaflığı var idi, nə mahiyyəti, nə səmərəsi var idi. Yəqin siz xatırlayırsınız, 2011-ci, 12-13-cü illərdə bir çox beynəlxalq təşkilatların, fondların, deyə indiyə kimi fondların Azərbaycanda mitinglərin maliyyələşdirilməsindən bağlı ayırdığı vəsaitlər milyonlarla vəsait nəqləşdirilirdi və paylanırdı qeyri-hökumət təşkilatlarının nümayəndələrinə, onlar vasitəsində ayrı-ayrı gənclərə. Yəni, bu, bütün dünyada bu qəbul olunmaz bir haldır. Yəni, sən gəlib burada, demək ki, sənin burada xüsusi gündəmin var. Sən heç bir halda Azərbaycan vətəndaş cəmiyyəti inkişafına maraqlı deyilsən, demokratiya inkişafına maraqlı deyilsən, QT-lərin problemin həllində maraqlı deyilsən. Sən deməli, burada hər hansı bir sabitliyin pozulmasında, yaxud da hər hansı bir yumuşaq güc aləti qismində çıxış etməkdən maraqlısın. Təqin informasiya vasitələrində isə fondun bazasında yaradılmış agentlik Azərbaycanda mətbuat vahidlərinin, media vahidlərinin ələbaxanlıqdan xilas olması nöqtəyi nəzərindən düşünülüb. Atılmış bir addımdır və eyni zamanda da həmin o mətbu və media vahidlərinin müstəqliyinin qorunub saxlanması. Fəlsəfə bundan ibarətdir. Burada da QT-lərə Dövlət Dəstəyi Şurasının bazasında yaranmış agentlik. Mən belə hesab edə bilərəmmi ki, QT-ləri həm ələ baxımlılıqdan xilas eləmək, həm də özgə ələ baxımlıqdan xilas etmək məqsədi güdür və eyni zamanda onların müstəqilini bu və digərləri qoruyub saxlayır. Bir mənalı şəkildə doğru deyirsiniz və məqsəd ondan ibarətdir ki, həm QT-lərə müstəqilliyi qorunsun, məsələn, müstəqilliklə bağlı, elə biz müşahidə şurasının tərkibində baxsaq, görəsiz ki, orada demək olar ki, kifayət qədər müstəqil, öz fikri olan, fərqli düşünən insanlar var. Yəni, bu o deməkdir ki, Azərbaycanda fəaliyyət göstərən müstəqil qurumların dövlətdən hər bir dəstək almasına yeni imkanlar yaradılır və dövlət bunu istəyir. Və dövlət dolayısıyla dəvət edir həmin o müstəqil dediyiniz kimi qurumları, nümayəndələrini ki, gəlin
agentliyin idarə olunmasında yaxından iştirak edin və dövlətin dəstək mexanizmini daha da yaxşılaşdırın, daha da təkmilləşdirin. Digər bir tərəfdən, əlbəttə, xaricdən asılılıq məsələsi var, ələ baxımlıq məsələsi var. Doğru bunu deyirsiniz. Əlbəttə, xaricdən asılılıq məsələsi biraz nisbi xarakter daşır. O baxımdan ki, Azərbaycan qapalı ölkə deyil, Azərbaycan demokratik, Azərbaycan kifayət qədər beynəlxalq tərəfdaşlığa sadiq olan bir ölkədir. Azərbaycan heç bir halda beynəlxalq əməkdaşlığı istisna etmir. O cümlədən qeyri hökumət təşkilatları beynəlxalq əməkdaşlığı istisna etmir. Söhbət burada hansı asıllıqdan gelir? Biri var xoş niyyətlə, Azərbaycan inkişafı naminə, gəlib burada hər hansı bir layihələr həyata keçirəsən və orada qeyri hökumət təşkilatlarının da əsas partner kimi dəvət edəsən, bu alqışlanır. Heç bir halda burada problem yoxdur. Məsələn, mən sizə bir misal gətirim. Bu müəyyən bu reqlament xarakterli tətbiqdən sonra biz beynəlxalq təşkilatlara təklif etdik ki, əgər siz gəlib həmin qanunun deyək müvafiq maddələri çərçivəsində fəaliyyət göstərmək istəmirsinizsə, biz şura olaraq ayrıca bir hesab açaq. Gəlin vəsaitisi həmin hesaba köçürdün və istəyiniz qeydiyyə verin. Onlar buna razılaşmadılar. Çünki onların niyyətləri bəzən niyyətləri qeydiyyə dəstək vermək deyildi. Onların doğrudan da Nəcib o təşəbbüslərini dəstəkləmək deyildi. Onların niyyəti o idi ki, özlərinin gündəliklərini, özlərinin günlük olan siyasi məsələləri həyata keçirsinlər. Ona görə də bu asıllıq deyəndə elə bizim tamaşaçılar da düzgün başa düşsün. Biz onu nəzər tutmuruq ki, hər hansı bir formada xaricdən yaxud da beynəlxalq təşkilatdan gələn dəstəyə biz qarşıyıq. Xeyr, buna qarşı deyirik. Sadəcə olaraq bu şəffaf olmalıdır bu dəstək. Bu hesabatlı olmalıdır. Bu səmərəli olmalıdır. Eyni zamanda Azərbaycan milli maraqlarına, dövlətçi maraqlarına zidd olmamalıdır. Çox sadə bir formula var burada. Ona görə də biz həm də bayaq mən bir daha təkrar edirəm. Agentliyin maliyyə mənbənin formalaşmasında eyni zamanda beynəlxalq partnyorlarla, beynəlxalq tərəfdaşlarla, beynəlxalq təşkilatlarla yaxından əməkdaşlıq etməyə planlaşdırırıq. Və Azərbaycan dövlətinin yenidirəm xarici siyasəti çox açıqdır, şəffafdır. Azərbaycan özünün yenidirəm beynəlxalq bugün hal-hazırda Azərbaycan qoşulma hərəkətindən rəhbərlik edir. BMT-dən sonra ikinci ən böyük təşkilatdır. Yəni bu Azərbaycanın beynəlxalq aləmdə olan nüfuzundan ona göstərən etimadlıq xəbər verir. Ona görə də təbii ki, vətəndaş cəmiyyəti institutlarının aparıcı nümayəndələri olaraq hökumət təşkilatlarında bu baxımdan daha çox işlər görməlidir. Məsələn, bugün çox biz maraqlıyıq ki, qeyri hökumət təşkilatları vasitəsilə, deyək ki, işğaldan azad olmuş ərazilərdə müəyyən işlər həyata keçirilsin. Deyək ki, minalardan ərazilərin təmizlənməsi, minalardan bağlı olan maarifçilik işlərin həyata keçirilməsi buyursunlar. Əgər bu istiqamətdə hansı beynəlxalq təşkilat doğrudan dəstək vermək istəyirsə, Azərbaycan dövləti və Azərbaycan qeyri hökumət təşkilatları bu tərəfdaşlığa hazırdır. Ona görə də son olaraq onu demək istəyirəm ki, bizim bütün bu işlərimiz və həyata keçirilən bütün layihələr ilk növbədə Azərbaycan milli maraqlarına xidmət etməlidir, Azərbaycan dövlətçi maraqlarına xidmət etməlidir, Azərbaycanda vətəndaş cəmiyyətinin güclənməsinə xidmət etməlidir, qeyri hökumət təşkilatlarının dayanıqlığına xidmət etməlidir, qeyri hökumət münasibətlərinin yeni və keyfiyyət baxımından yeni mərhələsinin formalaşmasına xidmət etməlidir və ən vacibi isə vətəndaşların maraqlarının təmin olmasına, vətəndaş məmnuniyyətinin yaradılmasına xidmət etməlidir və sonuçda qeyri hökumət təşkilatları da vətəndaşları təmsil edir. Təşəkkür edirəm Azam müəllim. Azərbaycan Prezidentinin etimadına layiq olmağınızı arzulayıram.